Səsləndirə, səsləndirə sevgilinizi. Çox sağ olun. Çox sağ olun. Minnətdarıq hər birinizə. Təşəkkür edirik. Çox sağ olun. Maşallah. Çox sağ olun. Vaxtınız xeyir olsun. Gününüz uğurlu olsun. Hoş gəlmisiniz. Səfa gətirmisiniz. Qorxmaz, qorxmaz, qorxmaz. Hoş gəldiniz. Aa, qorxmaz. Deyin də qorxmaz, qorxmaz. Bunlar bax görsən belə gələ. Qorxmaz, qorxmaz. Səndən çəkilirlər, deyirlər, birdən qorxmaq deyirik, acıqlar. Acıqlanlar bizə, ona görə, yazıqlar qınan bana. Mən bu qədər zəhəmli vahiməliyəm. Kim? Təşəkkürlər, Anar bəy. Anar bəydir. Bizim digər ekspert. Çox sağ olun. Biraz, çox sağ olun. Biraz barıtı, barıtı biraz çox oldu. Biraz çox oldu, amma eybi yoxdur. Amma eybi yoxdur. Ən əsası olmuş, gözəl əhval-ruhiyyəmiz var hamımızın. Ən əsası bu, mən nə qədər sevdirəm. İndi ictimaiyyətin nə qədər, neçə nəfər, bir əli. Ülviyyə kim də? Zülviyyə! Zülviyyə deyirlər, Ülviyyə elə bilir ki, Ülviyyə özü düzəltdi, səhnəyə çıxmaqsın, elə bilir Ülviyyə deyirlər. Gəl, ay canım, Ülviyyə bizim dəyərli müğənni, istedadlı Füzulim balası. Qarabağlı qızı. Hoş gəldin. Salam. Nə gözəl gəlir. Ülviyyə ayrıla bilməyəm. Gələcəksiniz. Ülviyyə, deyəcəksiniz ki, tez-tez gəlir verilişə. Ona görə gəlir ki, nəsə biz bu qızı çox istəyirik. Xoşum gəlir ondan. İnsan kimi, bir müğənni kimi. Çox pozitiv insansan. Çox sağ olun. Səndən adama müsbət enerji gəlir. Çünki səmimidir də ona görə. Mən də səni efirvə gələn, inan ki, sevinə-sevinə gələm. Çox təşəkkür edirəm. Ay Allah, hə. Canım mənim. Çəkilə baxın, Anar bəy, elə bir dağların döşündə. Dağlara gedin, dağlar olun. İsmailli dağlarını, meşələ. İnanırsınız, bəlkə 50 insan yazıb mənə ki, nə rahatdır, deyir Anar sifətində o emosiyanı görmürəm. O emosiyanın adı nədir? İndi hal-hazır ki emosiyanın? Elə bil ki... Yəni ki, bu nə hərəkətdir? Yox, bu nə hərəkətdir? Elə bil ki, kənd həyatı, kənd. Hamı gülür Anar müəllimlə. Yox, yox, mən gülmürəm. Anar müəllim, elə bil ki, dirsəklərim... Yox, elə gizmə, özləri... Ayır gizmə. Özləri mənə gülürlər, mən kimə gülürlər? Elə kəməndədir. Siz hamınız mənə gülürsünüz, değil mi? Mən gülmürəm. Mən də sizə tanışa olunurum. Yorum deyirlər, yorum. Şekli qoyurlar, yorumlar verirlər. Nə yazırlarsa xoş deyirlər. İndi bu şekli baxıb dəyərləndirər. Xoş söz yazır, pis yazan olur. Enzə xanım gözəl üzündə xoşbəxtlik görünür. Kimin? Anar müəllim. Mən başı yatmışam. Yalan, Zülfiyyə ümumiyyətlə yatır. Samirə ilə mən elə bir 40 idi bir-birimizi görmürük. Bir şəkildə yatmış. Hə, yuxarıda o Arzu doktor, ailə qız. Vətənə çox belə təbii düşüb. Çox gözəl fotodur, həqiqətən də. Həqiqətən də, sən də yaxşı düşümsən. Hə, mən nə yaxşı düşmüşəm. Anar bəydəki, ümumiyyətlə, qoğallara bax elə qabağımızda, paxlamalara bax. Özümüz boyda deyək qoğallar, hə? Şey düşün. Hə, maraqlı şəkildir. Çox yaxşı şəkildir, pozitiv. Əslində təbiidir, hə? Çox təbiidir. Heç kəs gözünü baxmıyor. Rüfət yoxdur prost. Özüm olmayan, deyirsən, baş şəkilim var orada, düşə. Mən olmasın, problem yoxdur. Amma, Eygiz, mən bu xanım da orada olsaydı, yaxşı olardı, çox. Həqiqə, ürəkdən deyirəm. Yəni, çox sağ olun. Bəyəlisiniz. Nəcəb, Anar müəllim, nəcəb. Gün hansı tərəfə gətirir? İndi qoy, biraz keçdim, bir şey tapacaq. Mən bəxtim gətirim ki, Anar müəllim, mən tərəfə. Hə, nəsə, bir gözəl. Hələ ilk addımlardır. Yəqin tədbir falan var, qarşı. Yox, bir təsir yaşayırlar, bilər ki, bir şey hamı yazdır. Elə deyil, elə deyil. Anar müəllimin də o qədər bəyəndi insanları olur ki, bir də görsə, elə gözəl komplimentlərdir. Bəyəndi insanlar. Yox, axır vaxtlar mən bir dəvə var. Çox gözəl yorumları var Anar müəllim. Hə, 3-4 aydır bir verilişə gələm. Niyə görə Aydın xanı soruşdunuz girən kimi ki, Aydın xan olacaq yoxsa yox? Darıxmısınız onun üçün? Durdun, Aydın xandan xəbər yoxdur. Yə, o gün buradaydı. Siz yox idiniz. Siz yox idiniz. İnsanın fərdi düşməni olmur. Fərdi düşmək olmaq, bu insan o cır kişilərin işi deyə bilirsən. Cırnarlar oraya, düzdür, peyvətliyi çoxdur insana qarşı, amma cırnarı heç kim xoşlanmır. Söhbət ondan gedir ki, onunla da biz o cır kişilər kimi düşmən deyilik. Amma sadəcə o soruşdum ki, axı vaxtlar yoxdur, nəyə görə yox? Yox, olmasa daha yaxşıdır bu heç, amma da nəyə görə yox?
Bir abla güzel bir mahnı seslendirdik. Sonra keçeceği sarısime. Güzel bir mahnı. Ha, koşa çınarlar. O yoktu ha, başka mahnı. Demek, Anar müəllim, bu bizim Rüfət Azərbaycan dilində oxudu, indi də ingilis dili oxumağa keçir. Ha, sosial şəbəkələrdə müzakirə edirlər onu. Bayaq sizə necə gülürdü? İdirəm, ya batırar deyirəm, orada da batırar. İndi gerek okumağına bakak gel, necə okuyum? Qoy məlumat verim o vaxta, sonra keçeydi onu. Yaman gülüm, anlarım məlim ben bana ki, yaman lağ eləyirdim. Şərhə keçmir. Bu proyekt? Şərhə keçir, şehirdə şərh olmuyor. Arkadaş bu, Mollanın sözü diyor kardeş, Kur'an'a and içtirersen, Peygamber, Meşid'e and içtirersen, mahnıda ümumiyyətlə şərh yoxdur. Mahnıda başa düşmək var, və salam. Sən bağdaş kurma otura bilmirsənsə, özünü kəllə paça edib belə oturma. Qardaş, başı var durma. Söhbət bundan gedir. Salamatsızdır anam. Salamatsızdır. Deyəsən, yox hə. Mən naşıram, anam mənim anam. Gələcəyə sadəcə vaxt lazım, biraz dolayı gəlir. Bu proyekt kanalların birində, elə bir yeni il tədbirində, dedilər ki, hərə bir aparatlardan biri, bir fərqli mahnı oxusun, fərqli mahnı kimi. Oranın da, senin də televiziyanda baş prodüsörü təklif elədi ki, bu Louis Armstrong oxu ingiliscə. İndi mən bilirəm ki, mən ingiliscində bir dənə fazla mağazazat bilirəm də, ondan başqa heçsinə bilmirəm. Elə hiss olubdu hə, o ifadə işlemiş. Bilmirəm, yəni bilmirəm, Alman dilində bilirəm. Amma səslər də çox oxşuyur sizin. Alman dilini bilirsən də, ingilis dilini göydə bilər. Alman dilini biləyən ingilis dilini göydə bilməlidir. Xeyr, fərqli, siz nə danışırsınız? Siz bilmirsiniz, Alman dili qramatikası oxumaq asandır, qramatikası çətindir. Çox çətindir. İngilis dilini oxumaq çətindir, qramatikası asandır. İngilis dili qramatikası haradan bilərsən, yaxşı. Sən Azərbaycan dilini qramatikası deyə danışa bilməyəm. Söhbət Azərbaycan dilindən getmirik. Sən də bilirsən. Siz nə bilirsiniz? Məktəbdə bəlkə dərs keçib. Adam tarixi tutar. Siz nə bilirsiniz? Yox, ev onu heç bilmir, öz ana dilini qramatikası bilmir, qaçdır ki, Alman dili qramatikası. Keçən zəvərdə araya qarışıb, sonradan mənə deyirlər ki, ana müəllim mənə deyir ki, arxaik sözlər bilmirsən nədir. Mən də bu saat olaraq ara qarışıb. Ara qarışıb, deyir ki, tarif mənədir. Ara qarışıb, ay başa dönürüm, bu sözü düzdən tələfiz edib, arxaik deyir, arxaik nədir? Nədir arxaik? Arxaizm. O deyir, hörmətli hüquqşunas oturum, ondan soruş. Hüquqşunas, deyir ki, nasıl öyle hüquqşunas? Yaxşı, yaxşı, yaxşı. O tərəfdə Bəs onu deyirəm də, arxaik sözlərdir. Bəs qaynaq, arxaik söz var. Arxaik sözlərdir, ümmişlək sözlərdir, dialekt sözlərdir. Gedib, anar məhzədir. Məsələ o məsələ deyil, hal-hazırda sizə deyir ki, Azərbaycan dili qramatikasını bilmir. Problem budur, sizə deyir. Mənim problemim, anar məlimin. Nə bilim, fikirlər. O deyir ki, mənə deyir ki, soruş. Onu zərarlı həll eləyim. Rüfət deyir tarixçiyə. Yalandan deyir. Soruş ondan deyir, Rus-Yapon müharibəsində içərcində olub. O sual vermişlər ona. Biz nəyə oxşuyur, Eciz mənə? Biz nəyə oxşuyur, mənə məzlim. Çox primitivdir. Bruce'li döyər ayağımı. Belə. Əsas tarixdə mən universitetdə 24 il doktorumuşam. Rus-Yapon müharibəsi çoxdan olub. 24 il doktorumuşam. Arka, quzu kəsərəm sənə. Rus-Yapon müharibəsi çoxdan olub. İndi sən institutlarından sonra olsaydı müharibə. Öz ixtisasım üzrə də cəmi 2 ay işləmişəm. Əgər mən tarixçi mərim olsaydı, əgər bunu bilməsəydim. Sən yenidə bilirsin. Bu ev danışır ki, bağışda adı Azərbaycan qramatikasında lüğətində bir söz var. Vay ki, bitmiş fikri ifadə edən söz və söz birləşməsinin sonra nə qoyulur, nöqtə qoyulur. Bu, bunu bilmir. Bunu bilmirsə, nəyi bilirsən? Qramatika, nə laqlanır? Heç indi soruşun. Nə? Niyə bilmirəm ki? Ağzdan bilsən, bilmirəm. Bək, özən danışığından bilirəm. Nə bilirəm? Ola bilər ki, cümlənin axtına nöqtə demirsən, ona görə. Ola bilər, nöqtə, sonra. Mən dönə gəlmişim nöqtə, soruşum, haradasan sual. Belə danışın. O şəkilə ki, sən güldün, tənə elədin. Hamısı o heyətləyir. Hamı gülür orada, elə bil. Anar mənim, buradan çıxıb bir söz deyir. Buradan çıxıb geyib kredit dərdir. Bəlkə də, indiyə kimi fərman edəsən, Allahım. Bax, düzünür, Allahım deyirəm, Allah, qurban olma Allaha. Mən elə indiyə kimi Anar mənim ünvanı o qədər gözəl söz oxumamışdım. Fərman, nə yazırlar cəmanı? Hə, çox gəl. Söyüdülərmişəm. Yox, o qədər gözəl söz. Yox, burada yazarlar. Mən bana xoşuna gəl yazarlar. İnanırsın, hər kəs bəyənim. Biz səniyə burada danışmıraq onu. Həm də yox, kəs baş başı da gözəldir. Çünki uzanmaq da təbiidir, ayə gizləm, uzanmaq da təbiidir.
Yani süni karşı, bak sünlük var, sen olsaydın harada olardın mesela, öz yeri vardı gözüm. Öz yeri mi vardı? Harada gözüm. Öz, harada yer versin de. Rüfer. Ay Rüfer. Ben şirin oğlanım diyene paklavanın yanında diyene. Ha. Ay Rüfer. Onda düşmeyeceydin axı. İndi mesela. Paklavanın avastroyka yok şir, orada düşmüyor. Biz çok fikirləşdik, çok fikirləşdik. Bu Anar müəllimin bu da evladı məsələsini. Bəli. Ha o yana, ha bu yana gördüm yok. Dünənlərim məni daha bilirsiniz. O kadar, her üç sualdan biri, ne oldu mesela Mahir? Bağladınız, üstünü betonladınız, başkası olsaydı çıxardınız. Anar bey sizin sessizi kesti, imkan vermedi. Ay kardeş, Anar yazıp burada oturup, özü dedi ki, fişim problem yoktu. Ne oldu da söhbət? Ondan sonra düzdür, gecəni başka yerde kaldı, başka yerde kaldı. Ha, işte ama ama şeyine, təzdənlə bunu niye salırıq küçələrə? İndi mən deyirəm, aa, deyirlər ki, necə olur ki? Başka meseleleri siz ışıklandırırsınız ama Anar meselesi biz səbirsə gözlürdük. Ama siz bunu nümayiş etdirmədiniz. Ona göre de biz məcburuq da. Bəli, bəli. Ayağı gələndə görürüm ki Anar mənim kinoya baxır. Baxıb görürüm Bruce Lee'nin kinolarına baxır. O qəbir sandıqda zatda kalır, tək. Yaxşı da. Tək, tək. O alışmaqsın da, evde zatı bırakmırlar. Adaptasiya olmazsın da gizliyim. Əlində keçdi fürsət. O filmi çəkməmişdi. Əvvəl Anar müəllimcə qəbir sanıqda qaldı. Əlində fürsət keçdi. Yaxşı. Hələ bilmir onu. Bir saniyə. Əlində fürsət keçmək sizə lağ eləyir. İndi qəbul oxumağına elə bir qulaq asa Rüfətin. Sonra çağırarıq oğlanı. Rəb burada yadıma gəlir. İlk dəfə biz bura gəldə. O birisi vardı. Hə. Bu Rüfət. O dedə durub. Amma belə də gözəldir. Necədir? Amma mən deyərdim ki, çox möhtəşəm. Səs, tembr. Möhtəşəm, həqiqətən də. Rüfət, sən meyxanan başını bırak. Louis Armstrong'un səsinə eynən bənziyir. Bəli, eynən. O da sənə də. Sizin eşitmədiyiniz musiqidə. Amma çox gözəl olar ki. Arjan aldı. Səs də gözəlliyə baxın. Ergiz bəy, Ergiz bəy, mənim əzizim. İndi Anar mənim danışır da, eyb yox. Yaşlı adamdır, yola vermək lazımdır. Mən ingiliscə heç nə bilmirəm, deyirəm. Yox. Onu gör, gerek bir şey, bir şey okumaksın. Ama ben ciddi olarak, ciddi olarak bir şey diyeyim. Rüfət, doğrudan da sen bu sahada bir özünüsün. Bəli, bəli, məncə də. Həqiqətən, bu yəni bu mən zarafat ya, nəyə görə dedim? Məncə olan heç bir, bir dənə orada söz var. Do you do, yəni biləm sən, ailəm yox. Mən səni sevirəm. Ondan başqa da heç nə bilir. Musa, əgər bak. Burada bütün sözler. Buyurun danışın. Ben çok özür dilerim. Evvela bir defa nezarete alın ki bunu ifa eden kimdir? Eğer peşekarsa onun tənqidin yeri var. Kim sərf oxudu, düz oxumadı. Yani bu sahada Rüfət ilk addımıdır. Qeyri peşekar demək olar ona. Ama o peşekarlığa attım, can atmaq, ona yaxınlaşmaq ve o sesi önüne yönləmək, onun tembrlərinin onun tembri düzdür. Bəli, onda bəli. Biraz, Amsterdam'da biraz şeffaflı var, tənarlığında şeffaflı var, şüşəlik var. Bunu neyse birbaşa o şanson ifadə edilir, xrip. Yani o kırıltı var. Ve bunu okumanı biz çok sağ ol demeli, ne var da ki, Azerbaycanlı balası bu mahnını gözel ifa edir. Biz ona müğənni tələbat edə bilməliyik, müğənni qarşıda tələb qoya bilməliyik. O qonaq gəlib oraya, xaiş edib oxuyub və üz utandırmayıb, yabıcı bir şey yoxdur. Gör ki, mən məsələsə onu oxuya bilməzdim. Mən çox yaxşılardır ki, bu sahədə özümüzdür. Ana və bala, ana və bala gəlib. Bizim çox izləsində gəlir, ana bala olmuyor. Qısa aradan ana bala gəlsin, mən bir dənə də şey vurğuluyum. Studiya profesional deyil ha. Ha, oradan studiya belə. Studiya profesional deyil. Adicə orada o nəqarəti, yaxşı oxuduğum yeri, dedim ki, onu atın o biri yerə, o olmadı, alınmadı orada. Aydındır. Qısa aradan sonra ana və qızı gələcək. Biz demək, hər vaxtınız xeyir olsun, yeni qoşa tamaşaçıları salamlayırıq. Mən məsələn, efirdə görmüşəm iki bacı oxuyan, iki qardaş. Dayı oğlu bibi qızı əmi oğlu, nə bilim, bax belə çox olub. Amma ana və bala. Olub. Niyə? Samirə Yusif qızı ilə qız oxumur Fərə. Bu bir. Yox, Samirə Yusif qızı peşəkar oxuyandır. O adi olmur. Həvəskardan söhbə, həvəskarlardan bizə qarşı. Deyim də, Allah hər rəhmət etsin, valide Mahmudova, qızı Günara Mahmudova efirdə oxuyublar.
Ana bala. Düz deyirsiniz. Allah bağlı hamı rəhmət olsun. Çox gözəl ifaçı işlər. Düzdür. Çox gözəl ifaçı işlər. Orada ne? Bəli. Ama onlar ikisini bir yerde okuyan ben görmemişim. Ben de görmemişim. Hayvan yok. Bir var, bir sənətdə aynı şeydi. Onlar bizim nəfəsimiz belə daral deyə bilirsən niyə? Biz ümumiyyətlə Rüfət Nasosundan bağışla məni. Dünya şöhretli bir insanın gedişatını heç vaxtı deyə bilmək. Adımı yeriyə bilər, nə olsun, əlqabısını geyirə bilər. Amma söhbət onun yeri ki, profesional. Əsas qəhd eləmək. Necə profesionalı, əgər səhnəyə çıxırsa, ortaya çıxırsa, 10 nəfər oxucusu və ya izləyicisi varsa, o nəyin ki profesional, demirəm yüksək yerdə. Amma özünə layiq oxumalıdır. Amma bu etiraf diyor, kişinin etirafı da, mən bilmirəm, oxuyuram. Nə demək bu? Anar müəllim, bu müəllim, bu kişini oraya oxumağa, onlar kimi sahibi cəhdilir. Bu, o sənətin danıza gelmiyor ki, biz ondan tələb eləyik. Zabit var, güləçi düzdür mü? Şöhrət qazandı özünə görə. Biz Məhəmmədənin gedişatını zabitdən nəyisə deyə bilərik, yox. Zabit, bəli, bizi hər tərəfdə yüksək səviyyədə təqdim edir, bəli. İz qoyub, amma biz Məhəmmədəni deyə bilməliyik. Bu kişi özünə layiq görməlidir. Elə nasıl olsun səviyyəsində bilməlidir. Ki, bəli, bunu eləsin, bu tabiq etdir. Niyə? Məhəmmədəlim, cəhd eləyib, gözəl dağılınıb. Gəl söhb, bir şey, əl çəkəyib, gözəl dağılınıb, pis alınmıyım. Mən gözəl deyəm, İbrahim Masadır. Bütün səviyyəsində, bu səviyyəsində, nasıl olsun daha generalımız var. Yox. Zeynabın Tağıyev qəsəbəsidir. Mənə nasıl əvvəlini deyim, nasıl olsun? Nasıl olsun, ona görə deyirəm. Çox hörmətli insanlarımız var. Nazir mavinləri olub. Hürmət, biraz qabaq otur, mikrofonda problem yaradır. Yox, özür, özür. Aha, hə. Sıxır burdan. Çox yerin önəmi yoxdur ki. Yerin dəxli yoxdur. Yerin dəxli yoxdur. Ola bilər ki, ola bilər antraktdir. Deyirsiniz ki, nasıl olsun, layiq oxumuş. Hayır, Rüfət mənim. Niyə atamadın demirsən? Rüfət Nasosnu. İxtiyarı var. Mən ona vəzir oğluyam da, bəzən deyirlər ki, mən vəzir oğludur. İxtiyarı var. Bu, hələ deyirəm də, qramatikanın başda. Bunu, bir dəqiqə, Rüfət, mən cavab edəcəm. Bunu ki, hər təpətəyə, o ələtdən ki, oğlu metrosuna ötürə o tərəfə qıtadı getdi. Ana, bir cavab verirəm sual var, qardaşım sən. Ağam dili yox. Yox, dili yox da, o mən hər halda ərkim var ki, mən deyirəm bir dəqiqə. Mənim dostum, sən nə ərkim var? Mən dava salmıram. Mənim dostum. Mən intriqə sən salarsan, mən salmıram. Mən dava salmıram, mənim dostum. Adamın senin gibi iki tane dostu olsa da güzel olur. Yıkıldı, o insan battı. Hayatı yok maradı. Siz bu sözü, siz bu sözü İsmail Şıxlı'ya deyə bilərsiniz, Atoğlu'nun adını çekmezsen. Neyi? Əkirə Məclisi'ye deyə bilərsiniz, Atoğlu'nun adını çekmezsen, Şıxlı kendi, Əyriz kendi götürür. Bu düzgün sözü öyle, bu düzgün götürür kendini de. Tümhan İsmail'ini tutup, yıkıp sürüyerek, bunun ne dəxli ki? Laf olsun da. Ben ne diyeyim, başı üstü. Mehmet Zey, bu kişiyi, başı üstü önemli. Bu kişiyi bilmediği şey var. Ben. Bilmediği ne diyeyim? Demek yazıcılarda, şairlerde özleri özlerini ayama götürürler. Nüsret Kesemenli. Nüsret Kesemenli. İsmail Aşıklı. Ancak bize halk verir, cemaat verir. Hansı Rüfet, nasıl olsun? Nasıl olsun? Nasıl olsun dedi mi? Bir de kesemenli ben diyeyim de. Nasıl olsun? O var, o var. Az Zeynadın Tağıyev. Allah ona rahmet eylesin. Allah rahmet eylesin. Bəli. Oranı kiştirir. Bəli. Kiştirir. Orada nasoslar olur. Yerin adı olmuyor. Əhali az olur. Harada qalır. Nasıl olsun? Nasıl olsun? Zeynadın Tağıyev. O cürə qəsəbə. Tağıyev. Adamın tüşləri biz dağılır. Elmaz Məlim, bir yanlış məlum. O yanlış niyə görə? O nasıl olsun, niyə orada qurulub, adı qoyulub? O proyektlə axırıca Bakıda elə ölçmüşdür ki, axıb gəlməliydi Bakıya. Gəlmədiyinə görə məcburlə o məhlədə orada nasıl olsun qoyublar ki, onu Bakıya çək. Ona görə nasıl olsun deyil. Zibər bəy Aşurbəyev ilə bir yerdə. Amma keçən yox başqa deyil. Allah həqiqətinə rəhmət edəsin. Mən də bilirəm nə deyil. Zibər xanım deyib ki, Allah ona gəni Bəli. Nabat xanım. Zibər. Hədə Nabat xanım Aşurbəyev var. Zibər. Aşurbəyev var, o neft maqnatları. Neft maqnatları. Çünki obri onun neçidikəndə pulu qutarmışdı. O gəldi Tağıyevin yanına xarşə elədi ki, ona kömək eləsin ki, sizə davam etsin bildiyim qədər. Onun o qədər gücü yox idi. Onun gücü yox idi su çəkdirməyə. Çox böyük var idi. Mənim fəxr olar ki, böyük fəxr olar ki, Hacı Zeynalabdin Tağıyev kimi adamın necə deyə, adını, soyadını özümə ayama götürürüm. Çünki biz onun elədiklərinin bəlkə bir gücündən... Yox, qəti o elə şeydir. Qəti şeydir, qəti, qəti, düz eləmsə. Mən ona gödürəm, sazdurəm adı, rəhmətliyin adı uzun. Adı Sufabilyavı dünəndir. Aydın xırdalanmanın adı deyirdi, xırdalanmanın adı deyirdi. Ana mənim ancaq nasıl olsun deyil, məsələ orasıdır. Hamı da, sən deyəndən sonra ki, nasıl olsun, nasıl olsun, hamı nasıl olsun. Aydın, mən hörmət məsumda deyirəm, pis mənada deyirəm. Adı nasıl olsun sözün götürübləri yoxdur.
Biliyorum. Böyle. Rasos yoktu. Sadece olarak ben kaldığım yere, doğulduğum yere hürmet alameti olarak onu saklamışım hele. Yani insan oradan çıkmış. Özüne böyle soruyor. Türkiye'de sen geçsen ki mesela sayın tamaşaçılar karşınızda çıkış edilir. Sayın Rüfet, nasılsın? Diye ki o tüccar abisi böyle kalacaklar. Bu da ne cehenneme geldi. Sen desen ki su çeken nasılsın bak gülecekler. Ben size bir söz diyeyim. Tüç kardeşlerimize Allah zamanı sağlasın. Onlarda böyle familyalar var ki adam et. Onlarda sütçü var, suçu var ama meraklıdır. Sütçü yanı süt. Nesil onlarda derler. Suçlu da var. Onlarda belli günahkar olurlar. O kadar evi hanımlarıyla onlar suçlu. Egizmen bu kişi etraf ediyor. Gör ne güzel insandı. Şahsiyeti çok güzel insan. Ama bunun düz yeri o ne Almanı bilir ne İngilizce bilir. Ne de Almanı bilir. Bunu bilmiyor. Ve Rus'u da ümmet haber yok. Sprekinci doğuş. Rus'larda kim bilir? Yalçı vardı. Yalçı vardı. Maxim Tank. Desen ki Maxim Tank'ı bilir, biz de dedeme nelet olsun. Hiç bilmeli ya. Demeli. Maxim Tank. Ha Maxim Tank. Demeli niye bilmeli değil? Alınma sözü. Alınma. Alınma sözü. Demeli Maxim de bunun adı diyor, Tank da bunun adı diyor. Tank'ı muharebeye görülenmiş, Maxim'i de komşuya göre. Onun adı Yevgeni Nemney olmuş. Siz de bilmeyin. Kişi bu, bu insan azaltı. Ben Veziroğlu götürmüyorlar, bağışlar yazıyorum ki, ana komşu Vekiloğlu. Bunu ne dekla ki? Komşu Vekiloğlu. İndi sen ben bilirim de, ben bunu hak ettim bilirim. Gel mi ana baladan? Ana baladan sağ ol. Bala gaflar oturdular ama yani elə dirsə yani dili bilmirsənsə o o dildə oxumamalısan. Elə əgər dil qanda qrafa yoxsa yox. Niyə? Niyə? O qədər şey. Mən talış dilini bilmirəm amma talış dilində mahnı oxumuşam. İnan o qədər sevilir, o qədər. Hazır da oxumuşam. Bilmirəm talış dilini. Mən yahu dilində mahnı axır bilirsən mənasını gözləyirəm. Amma oxumuşam. Ərəb dilində oxumuşam, yahudi dilində oxumuşam. Mənasını bilirəm. Ərəb dilində oxuyurdum. Mən ərəbcə oxumuşam. Lələ Fatımə ərəb dilində bilmir, ərəbcə bilirdim yox. Sən heç bu vaxta kim nə oxumusa heç onu bilmirlər cəma. Sən elə danışırsan. O sənə elə gəlir. O sənə elə gəlir. Bax. Bilməsəydi hardan biləcəydi ərəbcə oxumuşam. Anar müəllim. Ya Anar müəllim. Anar müəllim. Mən bir söz deyim, üzr istəyirəm. Qorxmaz. Mən bir söz deyim, üzr istəyirəm. Qorxmaz müəllim. Mən uşaq idim. Bacımla o vaxt ASTV1-in kanalında, ASTV1 kanalında 7-17 yayımlanırdı. Biz oradan tanışıq. Onda mən orada qalmaz belə qalmaz dünya oxumuşdum. Mən yadınızda gəlir uşaq idim. Onda Rahidə Baxışov oradaydı. Aynur Dadaşov. Rahidə kiçiksən bəyəm. Mən uşaq idim. Bacım mənlə... Rahidə səndən böyükdü. Əlbəttə. Yaxşı. Rahidə 16 yaşında oxuyanda bunun 12 yaşında oxuyanda. Mən yaşında 5-ci ilə mən bala. Oğlan mənlə böyükdü. Bacımla yaşlı. 8 yaş böyükdü. 8 yaş? Həm də Rahidə 71-76 olmaq. Maşallah, Rahidə çox gənc görünür. Belə bilim Rahidə. Həm də Qorxmaz Əlinin şou əlilisi. Anar müəllim, Qorxmaz Əlinin şou əlilisi kimi hələ şou proqramlar Azərbaycanda indi bəli, o qədər gözəl. Sirko o qədər doldururdu günlərlə. Kimlər oradan çıxıb o mənim kəriyəmdə olan bir insansınız, ekspertiz. Xahiş edirəm, mənim sözüm yox, öz sözü deyin. Üz sözü deyin. Anar yaxşı adamdır, amma yatanda. Yani biz öz sözümüzü deyirik. Sadəcə siz deyirsiniz ki, Lələn Fatma, Qorxmaz müəllim bütün repertuarı mən əzbər bilir. Mənim üçün yaş həddi yox deyə bağışlama. Mən deyirlər ki, filan kəsin yaş həddi. Mənim oxuduğum mahnı toylarda oxunub. Bəli. Alalım, Qorxmaz oxuyun. O kışkanlar kimdi burada? Kim onlar o? İlahi İbrahim oldu. Ama korku okuyor. Negaret geldi. Hep bir negaret. Mahnının özelliği odur ki, mahnının özelliği odur ki, Azerbaycan'da az az mahnılar var ki, məxsusi adla çekilir, onu hamı oynuyor. Mesela bu Aftandil müəllimin Aynura mahnısı var. Mesela Lerna mahnısı var. Kemal Ereksi. Kemal Ereksi var. Bu Fatıma'nın da o dövrede hamı oynuyordu.
İndi oynayırlar. Yok, ey Fatıma'nı gözden salır bir söhbət olur. Fatıma, Fatıma evvel Fatıma idi. Sonra biraz benim gözümün kabağında dəllilər Fatıma yoxşur olur. Bak budur, bilsen, var, o deyirəm... Şikayetin varsa, merak etsin şikayetini yaz. O mahlu orada yazılır, burada yazılır. Bildim, çok sağ ol. Eğer okumuşsan, ama yedir. Okumasan daha yakışıklıdır. Ama söhbət olmayı... Bir de o sahip şimdi. Ben demem sen şehir yazmasın, danışmasın daha yakışıklıdır. Fatıma dəllilər kim var? Fatma'da dellek Fatma. Dellek yok, dellek. Melek Fatma. Şimdi kulağından kulağından. Ben yakışı bilmem, Allah sen. Sen diyordu ki bu av kişinin, Azerbaycan dinine dahil yok bu kişinin. Yoktur. Yok, kimse değil. Anam benim, bir sual verin. Özü deyir, özü cevap verir, özü karar verir. Musiki aleminde, elminde ne dersin savatsızsın ki bana değer verirsiniz? Ben musiqi aleminden, not bilirsiniz, kanta bilirsiniz ne diye, harmoniya bilirsiniz, tanarlılık bilirsiniz, ne bilirsiniz ki siz bana değer verirsiniz. Ben sualıma... Ben şehre size yanaşmıyorum. Niye göre? Ben öz alemde bildiğim halde ama siz şahit kalem çok güzel sualdı ama bunu koy sualıma cevap veririm. Notu yedi not bilir, düzdür. Notun kim yazmamı sen deysen, buradan ben çıkıp gitmezsem, benden pis adam yok. Ne? Notun müellifi kimdi? Dostum Merdi, Merağay'ı. Kim? Merağay'ı, dur. Gözler düz danışmışsın. Düz danışmışsın, atama ne hayat olsun düz danışmışsın. Kimdi? Hele dön, yapamam. Hayır şeyim, düz resmini kim tanım dünyada? Hele dön, kim demedi, üzülsem ben. Başındaki adama, bir yokluğa görüp seviyesi nerede falan. Benim alemim, burası alemi dön. Ama, tak ki kimse okuyanda kalmadım bir akı yakışı okusun. Bu o demek diyor ki benim eksikliğimdir. Merdi, beni çatır. Fikirleştiler ki beğendi. O Frankez hanımla 100 defa diye adını diyelim. Ben diyelim ki var oraya arkasını getirdim. Şerq alemde notu nece yazdılar? Cevap ver. Yok dünyada değil. Yok. Dünya Şerq'den başlıyor. Şerq'den geldi tam bu sıra. Hayır. Şerq'den. Şerq'de nece yazılır? Bunlar bir tane çaykhana söhbeti değil de çünkü... Ay siz çaykhana seviyesindesiniz. Kitap söhbeti yok. Bizim Azerbaycan'da, Azerbaycan'da. Eğer birinci notla yazan şerq aleminde Şefika Hanım Akhundov. Kim? Akhundov. Ben diğerde bu kişiyi yola salır inanmır size. Hüseyin Hacı Bey bunun tələbəsi olur Şefika Hanım. Bir de arkadaş ben bir evine danışına bağışlar. İlk dəfə yazan, nota köçürən, ilk dəfə Şefika Hanım Akhundov olub. Buna bilmirə xəbəri de yoktur. Buna şerq yerde... Hüseyin Hacı Bey mi onda haradaydı? Kim? Fitle yazın. Kadınlar da mı? Kadınlar da mı? Çoklu kadınlar. Siz kadın sözün başına koymadınız. Şimdi kalıp kadınların yanında. Şefike'den de kabak, Ağabacı Rıza'yı yazın. Geçin sabahını artırsın. Ağabacı Rıza'yı olabilmezdi. Hiç vakit olabilmezdi. Hiç vakit olabilmezdi. Ağabacı Rıza'yı var. Müzeffer Elçin kızıdır. O 24. 25. de yazan da Şefkat Şahı'nı gezirdik. Şefkat Hanım atasını adım bilmediğimi yazmıyor. Şimdi ben sizin sualınıza cevabını ben deyirəm. Bəli buyurun. Anam benim sualı verin cevap versin. Bir sualı özü yaxşı verir. 7 notun müəllifi dünyada. O da dedi de sen oradan ben bilirəm. Adam kim olub? Kim olub? Kim? Könül Hanım çok zor. Allah köməyi. Könül Hanım könül var burada sadece. Könül Seven Göçek var. Değil değil. 7 notun müəllifi dünyada kim olub? Ben biliyorum kardeşim, bana sual verme. Ben sual vermeyeceğim. Size sualı size vermişler, siz bana adekvat cevap verin. Biz bilmirik, yaxşı, biz bilmirik. Biz bilmirik, yaxşı, sen de bilmirik. Sizde de var, var. Anam benim, yedi notun müellifi olup rahip. Yok, ben bilirim kardeş, başka bir şey. Bəli, Avrupa ayrı. Kilisədə, görün, kilisədə demək ki, dini mahlılar oxuyan. Könül Xan, çok sağ olun, Könül Xan, çok sağ olun. Kvido. Kvido. Dedim de könül almış olsun. Kvido. O garibdədir. O garibdədir, garibdədir. O aldatma mümkünləyir. Kilsədə xorda, xorda oxuyub, özü gəlib ora adi bir oxuyan kimi. Sonra baxıb, nə qədər bu insan musiqi duyumu olan bir insan olub. O vaxt təbii ki, yəni bir rahib nə qədər, məsələn, sabadlı musiqiçi ola bilərdi. Və o, xorda oxuyur, görür ki, nəsə düzgün getmir. Bilgiz bəy, o dövrdə... Dünən oxuduqlarını bir gün oxuya bilmirlər, o adam oturur. O dövrdə ən güclü musiqilər... Gənc deyilir və yazır. Amma şərq aləmində... Yox, e? Şərq aləmində əbcəd elmini yazırmışlar. Bilmirim, o da onun danışmaq olarsa, hükürlə kişi olmasın. O dəqiq elm yoxdur onda. Əbcəd elmini yazılmış. Ondan sonra o dediğin o grafik, onu da ki, həmin dediniz o kişi yazıb. Ona mən dünyadan gelir söhbət. Həm də Elgiz bəy, o dövrdə siz rahib, siz kilsədə deyirsiniz ki, kilsədə qeyradi gəlir. Ən güclü musiqilər kilsədə arqanda olur. Sebastian bax, ən güclü musiqilər. O da bəhrələrin birisindən muğamdan.
Aya gizməli. Bax, Sebastian bax. O bax nə tanıyır? O bax nə tanıyır? Doğru. Sifətinə bax. Doğru notunun mənası nə deməkdir? Ən maraqlı. Anar müəllim. Açın zəmin, bu cəmat mariflənsin. Doğru. Başının birinci notu. Aşı, doğru, de, mi, so, paso. Bunlar heç doğru nə deməkdir? Sən şərq aləminin ən görkəmli nümayəndəsin. Hətta bizdə də bak, çox böyük səhv edən insanlar. Şərq aləminin dolgələrəm ki. Ən görkəmli nümayəndəsin. Azərbaycanlılarla amma düzgün edə bilirlər. O notun birinci do. Do notu Allah deməkdir. Bildim. Buna bak. Re, materia. Aha. Çok güzel deyirsən. Mi, möcüzə. İndi birini de deyirlər, görəcəm ki, çok savaşlı. Fa, güneş. Gör, kişideki dahiliyə bakın. Fa, sol, güneş. La, ləhkəşan. Si, səma. Ha, eşitli bir yaşam. Ezberin karşılığı. Niye? Çünkü gelecekte razı olacağım. Birden sonra da hemen bunu diyeceğim. Tekrar edeceğim. Ona göre de çok maraqlıdır. Öyle insanlar var ki, gizmem. Sen onları Müslüman alemin tipik bir karakteri mövcud olan insan kimi baxmalısın. Onun sifətinə baxı deyəməlisən ki, sən fransızsan, özbəksən, yox. Amma bax, sol tərəfində oturan hörmətli qorxmaz mən şərq aləmin gözəl bir insanım, düzdür? Bəli. Hörmətli nasıl olsun da şərq aləmin tipik bir nümayəndəsidir, düzdür? Bəli. Heç nə demə bunlar, bütün bunlara ayan olan bir şey deyir ki, hörmətli qorxmaz mən. Sən bütün an içən dedə, Quran mənə qəlmə olsun. Qalxıb zirvəyə çatar, dağa qısılıb yatar, mışıl mışıl dərələr, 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 yaşıl, yaşıl dərələr, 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 yaşıl, yaşıl. Ha, demək, Gəncədən gəlmişsiniz. Çox gözəl. Nəsə, Gəncə adı çəkilən kimi ürəyim şey olur, belə, darıxıram. Niyə? Demek 6 il bundan qabaq, 7 il bundan qabaq, məndən bilmirəm, o səbəbini bilmirəm, çox böyük bir depressiya yarandı. Çox inanılmaz bir şey, depressiya düşdüm. Oturdu fikirləşdim, hara gedim, hara gedim, getdim Gəncəyə. Getdim Gəncə, icra hakimiyyəti üzvü, siz də adını çəkmədən deyəcəlik ki, reklamımdır da. Getdim, orada yer götürdüm özüm üçün, 15 günlük oteldə. 15 gün. Tək tənha. Oteldə 15 gün qalır. Tək tənha. Çox qalmış. Hətta ona görə depressiya düşmüşsən. Elə əlacım olsa heç bir gün işarə gəlməzdi, belə qalardım orada. Hə, nə oldu, nə oldu? Və Gəncə xalqı. Çox üzüm sizdən. Gəncə əhli. Ay, sağ ol. Siz inanırsınız ki, onların o səmimiyyəti, o şirinliyi, mənə olan onların münasibəti. Bəni Gəncə ağlıma tutacaq mənim. Allah. Nəsən? Xoş gəlmişsiniz. Mən depressiyadan çıxdım və çox rahat gəldim. Nə bir iğnə attı, şey vurdurdum, nə dərman içdim. Heç də baxıram insanlar gəlirlər mənim verilişimə. Deyirəm, o cəmaat məni, o münasibət məni. Motivasiya verir. Aşırı onlar mənim qarşımda. Onlar məni tanımadığım insanlar o qədər mənə gözəl münasibət bəsləyirdilər və İnanın ki, hər gün mən birinin evində orada qonaq tanımıram. Çünki şəbətdə saxlayırlar maşını, qurban olum. Gəncə səbətləri gəlir. Sən mənim canım, gedək bizə gedək. O deyir, ora gedək. Bu deyir, restoranda gedək. Yığıldıq, dost tanış. Dost, nə qədər adam, məsəl üçün, mən orada tanış oldum onlarla. Neyi deməsəm, onu demək istəyirəm ki, mən Gəncə cəmatına ona görə çox borcluyam. Çox sevirəm onları, çox şirindir. Özə səmimidir. Salamlayırım. Gəncə cəmatı. Bir bölgə var, adını çəkməyəcəm. Mən, məsəl üçün, oraya getmirəm və onların səmiyyətini də qəbul eləmirəm. Çünki bir yer var da, bir balaca oranın adamları çox bilirlər və mən neçə dəfə bunu şahid oldum ki, onların səmiyyətinin arxasında bir hiləgərlik, bir istifadəçilik, belə bir şeylər dayanır. Çox belə. Ona görə də mən çox həssas insanam. Bilirəm, bildim. Hə. Və depressiya vaxtı xüsusən o səmimiyyətə insanın ehtiyacı var. Hə, və ancaq mən ki, o cəmat ki, onların mənə göstərdiyi o səmimiyyətə görə təşəkkürümü bildirirəm. Və ona görə... Amma düz deyirsən. Niyə? Böyük sənətkarımız Gəncədən gəlirəm, yüküm xurmadır. Elə bir söz demir. Məmməd Aslan Aslanov. Sözü yəqin bula bilərlər də. Musiqisə Kevin Hacı. Yox, hər şey siz bilirsiniz. Kevin Hacı. Maşallah, hər şey siz bilirsiniz. Əgər şübhəm varsa deyinəm, buyur eşitəm. Yox, sadəcə deyirəm, hər şey siz bilirsiniz. Mən pis demədim ki, nida da qoydum hətta, nida. Və hətta bir vəli Kevin Hacı. Hər şey, siz bilirsiniz, o da müraciət. Çox sağ olun. Siz sağ olun, buyurun, bəli, davam edə bilərsiniz. İncəsənətin lektorlar tanıyorlar yəqin ki, onun lektoru idi, bəli, onun sözləri yazılmış. Kevin Hacı rəhmətlik, musiqisi bəstələmiş, böyük sənətkarımız, böyük. Dayıqat adnası olsun ki, Gəncədə bir qız var, teli turnadı,
Güneşə sən çıxma, mən çıxım deyir. Ay deyir, vay deyir. Güneşə sən çıxma, mən çıxım. Siz yaxşı koreylər düşünürsünüz. Elgiz Bey, ilk öncə hər kəs salamlayıram. Bayaq salamlaya bilmədim. Can, birinci bu anam danışsın. Bütün qonaqlarımızı salamlayıram. Anam həyəcanlı olduğu üçün. İndi mən də ona geçdim o həyəcandan. Can, o yerdə. Ana da həyəcanlı. Necə? Bir həyəcanımız adım yoxdur, hə? Mən də hər kəs salamlayıram. Gəncədən də sizə yaxşı salamlar gətirmişəm bir qucaq. Gəncə gözəl şəhərdir. Hər kəs gəlsə, qonağımız ola bilər. Deyirəm, nəyəcə doğa gətirmədiniz? Onu inşallah göndərəcəyik. Dedik görə hələ bizi nətər qarşılayırsınız. Yox, valla, göndərəcəyik. Narahat olma. Əldə onu gəlsin, yaxşı qarşılayırsınız. Gələcəm, gələcəm. Bir balaca dirilişir. Əldə onu desən, sonra cəmatın ağzısın. Deyəcəklər ki, bu da cəmatın ağzısın. Anne, gizmə. Mən doğa istədim. Mən bir söz deyirəm. Yenə lazım idi. Doğa dəyin doludur. Doğa ilə həc qəbul olunar. Hə, mənim üçün böyük şeydir. O böyük şeydir. O mənim üçün bir Ruhəngiz doğa gətirdi ya. Siz burada idiniz. Yenə də danışırsınız. Mən də yedim o doğadı. Mən yeməmişim. İçindən bir smarsın. Kübra xanım deyir doğa pişir. O da Gəncəlidə axı. 6-cı gün deyir gətirəcək. Əla. Kür verir. Gözəl. Aha, buyurun xanım. Bizi dəvət elədiyiniz üçün sizə təşəkkürümüzü bildirik. Çox sağ olun. Çox-çox təşəkkür edirik. Siz də çox sağ olun ki, qəbul elədiniz dəvətimizi gəldiniz. Mən uzun illər muğam və xalq mahnılarımızın dərs demişəm, tələbələrim çoxdur. İndi biraz təqaidə çıxmışam, evdəyəm. Çox gözəl. Amma çox can qoydum bu sənətdə. Çox gözəl. Düzdür, belə gəlmədim belə yerlərə. Amma biraz toylarda, biraz nə bilim, konsertlərdə. Aa, toylara da gedmişsin. Dərs demişəm, müəllimliyim. Yox, müəllimliyim başa düşdüm, bir toylara da gedmişsin. Konsertlərdə. Hadi, aha. Konsertlərdə, amma gördüm ki, biraz, yox, elə də deməyim də. Sənət belədir ki, gərək özün çalışıb irəliyəsən. Düzdür. Düzdür mü? Heç kimlə də incimək lazım deyil. Günah mənim özümdədir. İstəsəydim, çalışardım istəsəydim. Amma nəsə başqa sahədə işlədim, ara sırada belə konsertlərə, toylara dəvət aldım. Efirə çıxmağa yoldaşınız qoymurdu? Yox. Mən yalan xoşlanmıram. Allah sizə popülərliyi bu yaşda qismət edir. Dəvət olunmadım, dəvət olunmadım ona görə. Dəvət, amma sağ olun bu yaşda məni. Deməli qismət bu yaşda məni sizə dəvət elədim. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Məndən sonra yalnız tanıdım. Demirəm ki, mən toya gedəcəm konsertə. Yəni, biraz xalqım tanıyar da bilərlər ki, belə bir səs var. Qızınız nə sənət sahibidir? Mən özüm də xanəndəliyi bitirmişəm. İlk müəlliməm anam olubdur. Özüm Şuşa Musiqi Kollecini bitirmişəm, sonra təhsil almışam. Maşallah. Sonra akademiyaya sənət verdim, testdən kəsildiyim üçün, amma qabiliyyətdən keçmişdir. Əsas test oxumağın vacibdir. Necə? Əsas testdir burada. Testi verdinsə, baba toxusu da keçir. Əsas test. Testdən keçir, demə sən oxuyan deyilsən. Məntiqi bilməsin, sən oxuyan deyilsən. İnformatikanın, kompüter bilməsin, sən istəyir bülbül olasan, adıcılar sən oxuyamadın. Yox, mən kolleci bitirdim, özüm də müəllimə kimi fəaliyyət göstərdim bir neçə əl, çox az işlədim, sonra çıxdım. Onda gözəl bir sizin o mahnınızı eşidək, buyurun, söhbətiniz davam etdir. Harda kaldım, gözel yarım kaldım harda.
Çok güzel. Kadın adı nedir? Hanım. Ayna Hanım'dır. Ayna Hanım. Çok peşekar nota dahil olmamız var. Çok peşekar. Yani çok güzel. Yani ifanızda bilirsiniz güzelliği var. Sözlü yüreğiyle diyorsunuz. Hem de ki bir var nota okumada bile bir var. Diyorsan ki yarın bir var. Yarın, yar alttan yok. Notu size oturmak, düzgün dergi nota girmeyi çok güzel ifade ediyorsunuz. Bu sənətə yani peşekarlık. İllərimi koymuşam bu sənətə. Çok güzel, çok güzel. Hem laborant texniki nəzarət şöbəsində çalışmışam. Həmi oxumuşam, həmi bala saxlamışam, həmi anamı saxlamışam. Yox, iki qızım var. Allah Allah. Allah, Allah. Bax, oğlum oradadır. Gəl. Öldürün, bax, o açgülü mənim, hə. Eynəliniz sizin əvəlinizdir, gəl, gəl. Həmi də, həmi də. Gəl bura. Tələbələr yetişdirmişəm, inanın, valla, bax, canımı qoymuşam. Allah hamd olsun. Gəl, salam, xoş gəlmişsən. Elə biz gəlmişkən deyirdiniz. Allah hamıya belə oğul və nəvə nəsib eləsin. Çox xoşbaxtam. O qədər xoşbaxtam. Belə axıllı balalarım var. İndi həkim gələcək. Gözünü göstərək onu. Bəli. Gəlmişkən sənə də gözünü göstərək. Mahnın bir işinindir Ramiz. Musiqisi. Musiqi kimindir? Oktay Kazım. Oktay Kazım. Oktay Kazım, bəli. Əladır, qəşəndir. Çox, çox. Mən də Gəncəni salamlayıram. Gəncədən əzizlərimiz var, dostlarımız var. Sadəcə o bir insan kimi ya, yəni biraz şən mahnı, toy mahnısı oxusaydınız daha gec olar. Bir əsər oxuyun. Burdan toy tutardınız ya, toy. Yox, ehtiyac yoxdur, heç toy deyirlər də, mən icazə vermərəm, mənim anam innən belə getsin, toy şənliklərini. Mən anamızı demədim ki, siz də gedə bilərsiniz. Mən gedirəm zaten, mən toyla. Həqiqətən bu yaşda dəvət edirəm. Gəncə Bəsər elində toylara gedir Şəmkir, mən biz düşmüşük ya. Gülbiyyə xanım tanıyır. Bura da gəlsə əl olar. Dəvət alıram, bura da alıram. İnşallah, lapa. Yine ama hanımın da çok melahetli sesi vardı. Hanımın çok sesi de güzeldi. Görünmüş de sahneye çok yaraşırdı. Ama təsəvvür ana necə gözəl oxuyub vaxtında. Çox sağ olun. Çünki indi bu səsin qalması ona dəlalətdir ki, siz camada çox gözəl oxuyub. Qorxmaz mənim, sonra da deyirlər sosial şəbəkələr. Bu da illərlə xanım oxuyub, üzə çıxmayıb. Amma sosial şəbəkədə indi artıq məşhur olub. Hər adam da dəvət eləmir axı. Bunlar sosial şəbəkədə artıq məşhur olub. Siz dəvət eləsən, dəvət eləyəcəklər. Məlum budur ki, yəni mənim biraz həm başım qarışdı, həm də çox düşünmədim səhnələr. Amma yenə də bax, bu gün mən gözəl Elgizə təşəkkür edirəm. Elgiz müəllimə çox-çox təşəkkür edirəm. Oğlum, mən ancaq sizin verilişə baxıram. Çox təşəkkür edirəm. Allah sizi var eləsin. Valla, Quranaq. Valla siz durdaq eləsin. Allah nəvəzi də saxlasın. Bir nəvəz var. İki dənə biri Türkiyədə işləyir. Oğlu deyil, nəvəsidir. Bir də bununkudur, beləcə. 2 yaşı var, özünüz gətirməyiniz. Siz nəvəsiziz? Hə, siz nə sənə sahibisiniz? Mikrofon götürürüz. Siz nə sənə sahibisiniz? Mənim ixtisasım proqramistikdir. IT oxumuşam. Bununla bağlı həm təhsil verirəm, həm müəyyən bu sahə ilə bağlı işlə məşğul. Çox gözəl. 24 yaşınız var? 24 yaşınız var? Bəli. Düpbədüz dedim. Nələr oxşuyursunuz? Hərdən xalamdan da oxşadırlar bəzən. Oxşadılar. Əsas mən oxşuyurum mənə. Xasiyyəti də. Bunlar yaxşı. Bizdən oxşamır. Hə, lap yaxşı, çox gözəl, çox şad oldum. Valla, çox maraqlıdır. Ümumiyyətlə, məmnun insanlar görən, biz yazıq, neçə illərdə o qədər gəlirlər bizim verilişimizə, həyatından məmnun olmayan insanlar. Baxırıq, onların həyatından da yaşayırıq. Amma həyatından məmnun olan insanlar görəndə mən çox sevinirəm, həqiqətən. Çox xoş olur. Çox sağ olun. Və üstə gəldə istedadlı insanlar. Və nə bağ bildi, nə də bağban. O çox gözəl mahnıdır. Eşidək sizi. Bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban. Əl uzadıb bir gün dedim, əl uzadıb bir gün dedim. Nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban. Bağ bərəsindən açdım, süsə tümbülə dolaşdım.
Sezen Aksu. Vay, sağ ol, çok sağ ol. Orada biri var. Bir tane de orada müğenni var. Bayağı ki Nilüfer. Qaraböcək, Qaraböcək. Hə, Nil Qaraböcək. Onlar iki bacıdırlar. Nəşə Qaraböcək, bir də ki, başqası var. Qaraböcək. Nəşə Qaraböcək, Qaraböcək. Güldən Qaraböcək. Kişi böcək saxlayır. Kişi böcək saxlayırmış, oradan götürürlər də. Ola boş-boşuna o adı vermir. Ay, bir ana var, gəlsin bizim studiyamıza. Çox pozitiv insan, deyirdi, gülürdü. İş demək ki, bu deməyin, bu gülməyin arxasında necə böyük bir dərd dayanıb. Gəlin siz. Və ona görə kənardan insanları müzakirə eləmək, o qədər hasatlı, mühakimə eləmək, o qədər hasatlı. Gəlin, xanım, gəlin zəhmət olmasa siz. Salam, xoş gəldiniz. Xoş gəldiniz. Siz birinci dəfə əyləşin zəhmət olmasa, siz birinci dəfə biz qarşılaşanda mən dedim, sizdən dünyanın xoşbəxti adam yoxdur. O qədər belə pozitiv mənə təsir bağışladınız ki, dedim, hə? Hə? Dedim, ay Allah, necə belə, nətər deyərlər, müsbət enerjili bir xanımdır. Amma sonra mən sizi dinləyəndən sonra mən məhdəl qaldım. Amma siz düz edirsiniz. Dünən sosial şəbəkələrdə də mən bu sözüm yayılım. Əvvələr əsəbləşirdim, amma indi yox, düz edirlər. Qoy yaysınlar. Demişəm, yayırlar. Adama deyərlər, demə yaymasınlar, düzdür. Bir söz ağzından çıxdı, sən deyilsin, tarih getdi. Mən burada dönən dedim ki, belə adamlar var ki, bunlar negativ deposudur. Mən verilişi nəzərdə tutmuram. Bəli, bura xalqşı olsudur, qapı açıqdır, insanlar təbii ki, dərdə olan insan gələcək, danışacaq. Verilişi adəti yoxdur, mən verilişdən kəmər. Qəşək geyinirsən, kecinirsən, toya gelirsən, əhvar ürəyəndə yaxşı. Başlı tərəf gelirsən, görsən, gəl, yaxınlaş. Peşman sanki salam, salam. O salam başlayır. Ay, nə olub, toya gelirsən. Avala, nə olub? Hə, filan şey belə oldu, peşman şey belə oldu. Ay, çəkmirək. Deyir, baxın, mən verilişdə deyiləm, gedirəm. İndi sən bunu mənə deyirsən, danışırsan ki, belə oldu. Bunun indi mən neyini, bu ayaq üstündə mən nətər eləyim, necə eləyim? Və yaxud da ki, dərmanlar, nə bilim, o öldü, bu büldü, belə çıxır ki, bütün ailə hamı, biri qara ciyərdən yatır, biri nədən yatır, biri ondan yatır, biri bundan yatır. İndi düzdür, dərmana görə kimsə müraciət edirsə, əgər həqiqətən də xəstədirsə, ehtiyacı varsa ona mütləq kömək eləmək lazımdır. Bax, onu mən onu da vurğulayım, dərmana görə. İnsan ki, ağız açır, ha. Amma çox şeyləri, məsələn, mən uşaq, mən elementar bir dənə hadisəni danışmaq istəyirəm. Bir dəfə mənə biri yazdı ki, anam xərçəng xəstəsidir, müayinə eləməyə pulum yoxdur və yazdı ki, mənə 150 manat pul göndər. Mən o xəstəliyin içində olduğuma görə bilirəm ki, 150 manatlıq müayinə deyilən şey yoxdur. Çünki oranın o qədər böyük məbləğlərdən söhbət gedir ki, 150 manat adi bir qan analizi ola bilər. Başa düşdüm ki, bu adam yalan danışır. Dedim, gəl belə eləyək. Mən sənə 150 manat göndərmirəm, amma sən ananı götür, gəl, mən də gəlirəm onkologiya. Mən ananın nə xərci varsa, 10 mində olsa çəkirəm. Sonra yazdı ki, mənim anam gətirməyə, taksiyə verməyə pulumuz yoxdur. Dedim, problem yoxdur. Göyə Axsudandılar, dedim, problem yoxdur. Sən onu 30-dur maşına, mən gəlirəm onkologiyanın qarşısını, sizi qarşılayıram, taksinin də pulunu verirəm və sənin ananı götürürəm. Nədir müayinə, müalicə hamısını öz boynuma götürürəm. Adam yoxa çıxdı. Elələr çoxdur. Elələr çoxdur. Elələr də ona görə. Yəni ona görə. Dünən bir hadisəyə şahid oldum. Sözüm ondadır ki, yəni bəzən qurunun oduna yaş dayanır. Artıq həqiqətən ehtiyacı olanlara kömək eləmirsən ki, inanmırsan. Dərman verir, dərman verir. Mən şahid olmuşam, dərman da belə aparıb satılmır. Ay, Allah. Qarabqasın, qarabqasın gəl. Bəli, bəli. Biraz aşam, 3 manata şaxsa dərman. Valla. Və bəzi insanlar var ki, artıq alışqandır. Demək, heç kimdə götürmür. Dünən birini ifşa eləmişəm. Dünən mən birini ifşa elədim. Nəsə? Bu Aytəm var, qız, dünən müğənnisi buradaydı, o kişilərə bağlıdır, o dolu qız. Dünən verilişdən çıxdıq, mən bir məkandaydım, gördüm, bunlar da gəldilər. Görürəm, elə bu ağlayır, el ağlayır, el ağlayır. Ay Aytəm, nə olub sənə? Bəs deyil, mənim itim şey olub, itim demək problem yaranıb. İtdə də prostat xəstəliyi olmuş, heç demək ki, mən bunu birinci dəfə də işinə həsəyəm. Prostat xərçəngi. Xərçəngi yox, prostatım da prostat. Hə? O da insan olmuş. Mən onu bilmirdim, əməli başqa anatomiya. Yəni, mən birinci dəfə də işdim, mən bilmirdim. Bu aparıb demək... Elgizmən, başqa söhbət yox. Söhbət canlıdan gəlir, canlıdan. Canlıdan, canlıdır da, nə olar ki? Arxası var.
Bu aparıb bu klinikaya. 3 mərtəbə klinika. Heç də bəlkə Bakıda xüsusi heyvanlar üçün klinika var. Bunu da mənim xəbərim yoxmuş. Türkiyədə gələn uzmanlar. Bəli, ən peşəkar həkimlər. Uzmanlar da hamısı. Mən itmur aparım. Şamaxı yox. Nəsə başınıza dönüb, aparar, baxarlar, müayinə edərlər, deyərlər ki, bəli, təcili bu itə əməliyyat lazımdır və buna 1000 manat pul lazımdır. Adam olmasın ki, ki, mən bu dəqiqə vəziyyətimi nəsə alıb, kreditim var, mənim nəyim var, mən bu 1000 manatı haradan alıb, nətər edim, ağlayır. And olsun Allah, bax bu işe and olsun. Bu zəng elədi, qız qonşu da narahatdı, qız qonşu. Dedi ki, mən indi canlı açacağım, evinizə gelib, itin yanından. Mən müraciət eləyəcəm insanlara ki, bu it əldən gedir, yazıqdır da, buna kömək eləmək lazımdır. Mən belə biraz belə şey baxdım, dedim, sən nə danışsan? Kim kömək eləyəcək ona? Yox, mən canlı açmışam, küçə itləri üçün toplamışam müəyyən bir məbləğ. 2000-ə yaxın pul toplamışam. 15 dəqiqə içində 1000 manatı düzəltdilər. Bəli, bəli. Nə qədər insan adamlar. Bilsən, it əməliyyat olur. Mərhəmətli insan. Azərbaycanda heyvan sevən çox. Ay Allah, elə sevindim, elə sevindim. Mən neçə küçə itini müalicə eləmişəm, insanların dəstəyi ilə. Necə insanlar mütəşəkkil. İt küçə heyvanı idi. Yox, yox, evdə qızın heyvanı. İmkan yoxdur. Yalnız ki, bilər. Yeməyin gücünə. Vay, vay. Hətta mindən çox, bu gedib onu nə qədər pul keçir, 500 manata yaxın, müayinələr, onu obursi, bubursi, indi 1000 manata istəyiblər bundan əməliyyata. Rəydi belə. Yəni, mən onu da şahid oldum və o qədər fəxr elədim ki. Nəsə, Məlahət xanım, deyir, həyatda hər şey dözmək olur. Elgiz müəllim, bugün bax, fikirləşiriz, itdən danışanda bu sözü deməliyik. Əvvəla, itdən mənim xoşum gəlmir, bu bir. Nəyə görə? Uşaq vaxtı bağışlar, bütün ayağımı yeyib. Bütün yeyir. Görürsən, neyin? Doğram, doğram. Ya uşaq vaxtı bilirsə kimi yemək lazım. Söhbət ondan gedir. O gün bax... O da deyil, o gün görürsən mi? Dillərin sən itkisin. Aykın. O gün görürsən mi? Uşaq parçalayıb, parçalayıb. Yiyəsiz itlər başqa şeydir. Bağışda qulluq edən xanımların filan şey, o başqa şeydir. İt var ki, xanımla gələndə deyirsən, ilahi. Qadın o Çexovun... Adam bilmir, itə baxsın, yoxsa xanım, onu demək istəyir. Söhbət bundan gedir. Biz it bağışlayamaq o küçələrdə zappazıb, zıppazıb onlardan danışmırıq. Biz itlərdən danışırıq ki, adamlardan hörmətlidir onlar. Adamlardan hörmətlidir. Vicdan haqqı deyirsə, min maddə. Yeri gələndə o küçə itlərinə də sahib çıxmalıyıq ki, o küçə itləri məsələn indi deyirləri uşaqlara saldırdı. Əslində onun günahkarı bizik. Küçə itlərinin vaxtında aşılanmasıdır, yeməsidir, içməsidir, bununla maraqlanacaq. Müəyyən köşkələr yaransa, onda o heyvanlar aclıqdan, quduzluqdan cunmaz. Yəni, bunun da səbəbkarı, valla günahkarı bizik. Mənim maləsində ən vəfalı, ən gözəl heyvan itdir. İtə toxulmasan, valla toxulmasın. Aydın, uşaqlar daşıdır, sonra müzakirə edərik. İnşallah. Bu mövzunu biz sonra müzakirə edərik. Bizim vaxtımız, demək, indi sizin Məlahət xanımın vaxtıdır. Məlahət xanım demək, müraciət elədi. Bu bir dəfə ailəli olub, birinci nikahının iki oğlu var. Sonra yoldaşı görürlər ki, bunlar başqa-başqa adamlardır, heç cür yola getmirlər. Ondan sonra Məlahət xanım ikinci dəfə ailə qurur. Və bunlar çörək qazanmaq üçün bir yerdən Rusiyaya gedirlər. Özü də Murmanskaya, dünyanın axırı. Mikrofon. Orada yaşayırmış oğlan, xanımı alıb götürüb aparır. Siz məsələyə getmişsiniz Murmanskaya? Həyat yoldaşı gedir. Yaşamaya birinci salamlayıram. Müşrə heviyyatını salamlayıram. Özümdə deyirəm. Çox qəribədir. Siz həyəcanlı olanda gülürsünüz. Adam var ki, məsələn, həyəcanlı olanda görürsünüz ki, belə, bu da gözəldir. Mənə xanım, siz Murmanskaya niyə getmişdiniz? Yaşamaya. Həyat yoldaşınız. Demək, yoldaşınızla orada tanış oldunuz siz. Xeyr, burada yoldaşı orada imiş. Birinci getdi, maşın ustası idi, malyar idi. Niyə getmişsiniz? Pul qazanmağa getməmişdiniz? Mən yox, yoldaşım. Mən yoldaşımla danışıram da. Hə, yoldaşım gedir. Mən də siz burada birləşməmişdiniz? Bəli, bəli, burada birləşmişdiniz. Çörək qazanmağa getməmişdiniz? Bəli. Bəs mən nə deyirəm? Yəni yoldaşım çörək qazanmağa, mən işləməmişəm. Nə baxır yoldaşınız? Hə də. Yoldaşım çörək qazanmağa getdi. Yoldaşı da səni burada qoydu. Özünü də aparıb da futbol oynamağa getməmişdiniz ki? Yox, yox. Çörək qazanmağa getdi. Yəni mən işləməmişəm orada. Yəni mən işləməmişəm orada. Başa düşdüm, anladım. Yəni bu gedib çörək qazanmaq, siz də oyuna getmisiniz ora. İkimiz. Bəli. Uşaq da yox idi. Xeyr. Və orada siz ana oldunuz. Bəli. Və oğlan dünyaya gətirdiniz. Bəli, bəli. Oğlan dünyaya gətirdiniz, irəliləyən dəqiqələrdə, könül. Hə, bu şəkilləri deyirsiniz. Bizim, bunun köhnə şəkilləridir. Aydındır, hə, ana ilə bir... Yox, niyə bulur ki, ana özü burada icazəsini verir, yazıq. Ay Allah, hə. Allah özü kömək. İndi bunun atası gedib uşaq, elə bir ki, indi uşaq böyükdür. Gedib uşağın
atası şikayet edib ki, burada kaçak adam kalır. Başka bir deport eləkdirib bunu ki, bu orada geçsin. Mesela hastalığı yok. Yok, yok, resmi nikahı yok. Resmi nikahı olmuyor. İndi bu yazık uşağına həsrət qalıb. O uşaq orada, uşaq orada. Uşaq da deyir, zəng edir, uşaq sən qışqırır sənin üstünə. Sən... Mikrofon da. Uşaq qrajdanıdır, vətəndaş. Uşaq oradan adamı baxır, oranı qrajdanıdır. Burası, bağışlayın, o kim gəzirdi? Yaşı, başka bir kadın var başka orada. Başka bir kadınla yazırdı, onun əriyle mən deport elədi. Mən resim hazır idim. Getdim bir gün qabaq. Uşaq zəng eləyir. Məsələn uşaqla danışan uşaq sizlə necə danışır? Qoymurdu. Baxışı qoymurdu. Mən burada padruqam var. Nəcibə, onların bir ailə həm Kiyevdədir. Məsələn yaxın idi. Uşağı da yaxın gətirmir ki, məni yaddan çıxartsın. Başa düşdün? Yəni sonuncu dəfə danışmısınız uşaqla? Sonuncu danışmamışam. Sonuncu 6 il uşaqdan xəbər yoxdur. İndi 14 yaşı tamam olur 15-ə. 14 yaşı var, iki oğlan. Həgizmədim. Bu xanım bəli. Bunlar bilirsən bir mən həmişə fikirləşirəm ki, mina axtaranlardır, elə getməyəndir. Bunlar bir dəfə səhvidir, iki dəfə yox. Bir dəfə. Şurada partlayıb ölür. Amma bu xanım iki dəfə səhvidir, xeyr ola. İki dəfə elə gedib, düzdürmü? İkincidə kim verirdi bu imkanı buna ki, səhv eləsin? Niyə görə? Səhvlər insanlar üçün. Və dedim də, xanımlar bir dəfə səhv edir də. İnsanın üçün də yazılım ki, bu yaxşı adamın. Əlbəttə. Sən indi başlayacaq fərziyyə durma. Mən nədən danışam, bu nə danışam? Deyirəm, qadındır, bir dəfə səhv edir. İkinci dəfə səhv eləmək haqqı yoxdur. 60 yaşı yoxdur, 70 yaşı yoxdur, ailə qurumdur. Yox, elə deyir ki, qadın bir dəfə səhv edir. Min hatta bir dəfə səhv edir. Onu bu vəziyyətə salan bir kişi deyə söhbət kişidən gəlir. Sadəcə. Kişidən getmir, xanımdan gəlir söhbət. İndi yalan edəm budur. Uşağını görmək istəyir, ben. Uşağını görmək istəyir, ayaq gizməyəm. Ata vətəndaşdır, ata vətəndaşdır ona görə hüquqlar. Bildim də, atası da evdən qovan kimdir? Bunun əri deyil. Hə, bəli, bəli. Bəs, hə, bəs biz ada cuhudu söylemiyor ki. Deyir ki, bunu didəkin salan oradan ərir də düzdürmü? İkinci ərdir. Birinci ərdir yox, ikinci ərdir. Əslində, indi Anar müəllimin sözünü qərifliyə salmayaq. O sözündə bir həqiqət var. Səhv yox, səhv insanlar üçün. Bu heç, o barədə demirəm. Amma neçə ildir Azərbaycandasınız? 11 ildir Azərbaycandadır. Azərbaycandan çox rahat iddia qaldırıb. Öz uşaqların uşağını görməyib, tələb etmək hüququ var xanımın. Və o mənə görə, mənə elə gəlir ki, o hüququndan istifadə etməyib. Çünki o hüququnuzdan istifadə eləmişsiniz. Mən savadsızam, savadsız olmuşam. Nə qədər savadsız olsanız da, savadlı vəkil deyilən bir şey var. Adam necə gəlib bura çıxıb, burada dərdini deyir. Zülfəxan, bax başdan başlayaq. İndi bizi izləyənlər var. Bax qeyri-rəsmi nikaha girəndə nəticə də elə belə olur. Ora elə danışmıyam. Bir rəsmi nikaha girəndə. Xanım müraciət elədi. Azərbaycan qanunlarına görə qərar çıxardı məhkəmə ki, sən uşağından görüşə bilərsən. Həm də deport olunur. O kimsə, bu hükümətə idi mənə aldı o qərarı. Yox, yox, yox. Kişi sayacaq onu. Kişi orada, biz burada. Hayır, bir dəqiqə. Bizim dövlətlər arası müqaviləmiz var. Qanunlarımıza, çıxan qərarlarımıza dövlətlər arası tabi olma var. Yəni, bizim Azərbaycanda çıxan qanun müqaviləyə əsasən Rusiyada da tətbiq olunur. Həmin ona əsasən, ananı, əgər uşaq anaya verilibsə, o uşaq... Verilməyib. Yox, əgər müraciət etməyib xanım. Hə, müraciət etməyib. O deyir, ki, olmasa lotariya alacağını. Görüşdən söhbət gedə bilər. Hə, hətta görüş... Yaxşı. Xanım, deport güdürsəm, deport 10 il çəkir. Rusiyada tanıdım. Deport 10 il çəkir. Onun təbə deport, 5 il bir də 10 illiyi var da. Siz 11 il gəlməsinizsə, siz artıq o deportu qutarıb. Biz deyiləməliyik? Əslində xanım müraciət eləməlidir. Dil məhkəmə olub, Zülfiyə xanım. Məhkəmə oldu. Hansı günü? Sənin deportuna aid olub bir məhkəmə. Həm deport, həm dedi, uşağı ataya çağır, onun evi var, işi var, sən işləmsin. Xanım, onu başa düşdüm. Siz bura qaydandan sonra uşağınızı görmək, uşağınızı geri almaq. Geri almaq yox, hətta heç olmazsa bir dəfə görmək, ayda olsa da bir dəfə görmək haqqınızı tələb etdinizmi? Başım çıxdı. İndi bir məsələ də var. Tutaq ki, siz deyən kimidir, tutaq ki, demirəm. Tutaq ki, o qanun verici. Rusiya tanıdı və dedi ki, gəlsin, görüşsün. Bunun yol pulusu var, gedib harada qalacaq, kimi qapısına gedəcək. İşləmir yazıq özü də. Ustadır, saç düzəldi, hə? Saç düzəldi, üz düzəldi. Amma işləmir də. İndi bunun maliyyət tərəfini kim həll eləyəcək? O bəyəfəndi, yəni bir uşağı anasından ayırmaq nə boydur cümaqdır? Orası elədir. Sağlasın, valla onu hörməsi eləməmişim, eləmərəm də. Nə qədər örgətsin balamı, qoy örgət. Haq gəlib öz yerini tapar, prost balamı nə görür. Yəni ki, bir ana nə qədər əziyyət çəkir, istiraf çəkir uşağın. Nə yiyir uşaq, nə içir. Başqa qadın olub,
bir kadın, resmi nikahı olmuyor. Hayatında başka kadın olduğuna göre bu adam kişinin özünü orada vətəndaşlığı var. Ha? Uşaq dünyaya gəlib, bəli, bəli. Kadın üstüne gəlib. Bildiğim zaman indi yoxsa gəlib. Yəni özü görəndə bu zaman oturdu. Yox, kişi o kadını götürüb onun üstüne gəlib. Kadın buna demiş ki, "Şurada." O gedəndə bura yerində döyür. Bu nə görürsən? Yaşlısınız sizdən. Buna 47 48 yaşı var. Uşaq 48. Ən birinci, gəlin belə deyək də, ən birinci hörmətli hörmətliyiz də. Ola bilsin ki, ekran qarşısında da oturan xanımlar var. Başınıza döndüm, ayağınızın altında olum. Ər tapdım, təcili gedim, niyə tələsir? Siz onun rəsmi nikahına daxil olmamış, addım da atmayın. Başınıza gələcək bu hadisələr. Və sizin əlinizdə heç bir hüquqi sənət olmadığına görə, əgər xanım ona rəsmi surətlərə getmiş olsaydı, xanımı deport etməyəcəkdilər. Sadəcə olaraq elə bir dənə ər düşüb, mən tələm tələsi gözümü yumum ərə gedim. Gedən kimi də bir dənə uşaq doğum, tələb eləyim, etməyim bunu, nə olar? Mən bir sual olar verim icazənizə. Buyurun. Yalvarırım. Mən xanım bir daha sözüdür, mən bəlkə səhv başa düşdüm. Dediniz, o kişi olduğu xanım ikinci adam kim ki gəlib sizə deyib çıxıb, onu da ərini default eləyiblər. Belə başa düşdüm. Yox. Saadət, gəl zəhmət olmasa bizim dəyərli haqqımız gəlsin. Yaşadığı xanımdan birləşib xanımı deport edin. Hə, birləşib deport edin. Saadət, gəl, xoş gəldin sən. Necəsən? İndi ki, onun əri haqsız hərəkətini məhkəmə yoluna bərpa eləmək ki, buna haqsızlıq olub. Yox, haqsızlıq deyil o. Sən rəsmi... Abalım, sən rəsmi nikahımda deyilsən. Vətəndaş deyilsən. Sən gəlir yazılır, Zülfiyyə xan, Mitrikada ananın adı yazılır. Yazılsa da, yazılsa da vətəndaş olaraq bu adamı tanıtmalıydı, tanıtmayıb. Və tanıtmadığına görə adam haqlı olaraq dövlət tərəfindən deport olunur. Əgər onun rəsmi nikahına daxil olsaydı və yaxud da adam bununla evlənəndə, uşaq dünyaya gətirəndə xanımı tanıtsaydı... Uşağın doğum kitabı var. Yox, o nə olsun ki doğum kitabı? Orada ananın adı var axı. Ananın adı var, ana oranın vətəndaşı deyil. Bilirəm, amma ana hüququ var axı uşağın üstündə. Analıq hüququ var, sadəcə olaraq ata oranın vətəndaşıdır, atanın evi var, atanın uşağı saxlamağa hər cür şəraiti var, ana isə deport olunur. Dövlət də öz vətəndaşını, dövlət də, biz belə deyək də, o uşaq artıq bizim yox, onların vətəndaşıdır. Dövlət də öz vətəndaşını götürüb sadəcə olaraq qeyri bir dövlətə hədiyə edə bilməz. O öz vətəndaşını qorumaq hüququna malikdir. İstər Azərbaycan bizim elementar bir şey götürək. Hər hansı bir vətəndaşımız xaricdə hər hansı bir cinayət törədəndə dövlət işə qarışır və onu ölkəmizə gətirir. Çünki o bizim vətəndaşdır. O vətəndaşın hüquqlarını dövlət qoruyur. Həm də anada ona da 11 min pul verirlər. Bəli, onu qoyaq hələ bir qoyaq. Adamın Rusiyada doğulan uşaq Rusiyanın vətəndaşıdır. O öz vətəndaşını buna rahatçılıqla verməyəcək götürür. Biz ana faktoru var. Ana faktoru da ana gəlməlidir Azərbaycana, Azərbaycana müraciət etməlidir. Deyirlər bir əsərdir, mən eşitməmişəm. Bala dərdi, balasını itirən analar üçün oxumuşam. Allah iraq eləsin, Allah iraq eləsin. Çox böyük iş aparmaq lazımdır. Adamı tapmaq lazımdır. Adamı deyəsən tapıb, tapmışıq. Oranda mən gedə bilərəm, hər yəndə alınır, qar. Aha. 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 Onda biz belə eləyək də, Məhəmməd dağa tərəf gəlmirsə, dağ Məhəmməd tərəfə gəlir. O kişi, adı nədir yoldaşımızın? Əli. Gedək, nəmir, Murmanskə gedək. Ola. Niyə də yox? Maskinin pasosta deyəcək, yəni Azərbaycan, bəli, Afil müəllim bizim məclislərində biz iştirak edəmişik, çox gözəl insanı, bəli, var, qardaşı Rəmzinlə nömrəsi var, yəni orada sözü keçən insanlardır, mən sizə deyirəm, bir baş əlaqə saxlayaram. Çox gözəl. Valla istəsiz, mənim burada padruqam var, elə neçə ildir, orada yaşıq. Padruq eləyim, də? Yox, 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 o çox gözəl bir insandı, yox, o çox gözəl bir insandı, amma o mənə uşağı gətizdirirdi, bildim, mənə gizli görüşdirirdi. Çəkini çəkirdi ki, narahat olma, əli qoymurdu. Ona görə gətirim ki, uşaq, məsələn, uşaq böyüdü, uşaq balacaydı, başa düşmürdü. Üçün uşağı başa salacaqlar ki, sən elə deyil, atın sənə öyrədim. Ona görə uşağı yaxın qoymur, uşaq ucu biləcək, dərk edəcək. Peki, əmə necə baxır uşağa, maraq oldu? Nə bilir? Baxışda üzr istəyirəm. Rəfiqəsi var, ona görə məlumatı var. Niyə? Prosto, sən necə məlum? Tək Rusla qalmıb, 10 gün, 20 gün Rusla qalıb, Rusla ilə qalıb, həyatı var belə. Oğlan, hə, oğlan gəzəgəndir. Uşaq və siz necə böyüyür? Uşaq
uşaq için elde edin. Ben uşaq çok şüphelenirim ki onun tərbiyyəsi necə olar? Yok, çok ağırlı, çok. Ne bilirsiniz? 6 yıl siz uşağı görmürsünüz. 11 il. 11 ildir uşağı görmürsünüz, deyirsiniz ki o sizin ana instinktinizdir, elə hissediyorsunuz. Ne zeyn vurmuşam, ne kadar yalvarmışam, özünle de bilirəm, danışmışam. Siz tərəfdən problem yoxdur. Mən uşağın özünü ne bilirsiniz tərbiyyəsi necədir? Evet, bu... yok, başka. Çok şeyler var, adam bilmək istəmir. Çok şeyler. Ona göre biz birinci informasiya elde etməliyik. Elə bu uşaq 14 çok yaşı var. Necədir, nədir, nədir? O rəfiqə danışıb uşağına, uşağı nə qiymət verir sizə ana kimi? Çox ağıllı, çox ağıllı. Sizi qəbul eləyir də, əsas odur. Mənlə danışanda mamama belə danışır. Yaxşı, 11 il keçib, 5 ildən sonra sizin deportunuz ortadan götürülmüşdür. Bəli. Arada 6 il var. Bir ana kimi nə əcəb belə bir, siz indiyə kimi bizim yanınıza gəlməmişsiniz, biz neçə ildir fəaliyyət göstərdik? Qoşqədən xanımın verişinə gəldim, iki dəfə gəldim. Qala bilmədim. Laf heç veriliş olmasın. Özümüz məsələn, nədir ki, Murmansı getmək? Gedim uşağı görmək. Sivlərim dilmək olmuyor. Çox üzr istəyirəm. Aha. Qısaladan sonra xəbərimiz olacaq. Mikrofon götürün, zəhmət olmasa. Və Məlahət xanım, qağlanırıq Murmanskıya. Alo. Salam, salam Şamil bəy, hər vaxtınız xeyir. Salam mələkim, salam mələkim, çox sevindik sizinlə belə TV-də çıxmaq ki, sizin verilişi biz izləyirik həmişə, bütün burada olan Azərbaycan milləti hamısı sizi sevir, izləyir, sizi verilir. Çox sağ olun, əziz qardaşım. Mən də o xanıma baxdım, çox ürəyim biraz körəyəndi, o əli ilə çıxdım TV-də əli ilə. Aha. O xanım bir bazı mənə üçün danışdı, əli ilə çıxdım TV-də, əli mənə danışdı, dedi, anası bir iki saatdan sonra məni yıxdım. Uşaq məktəbdədir, uşaqla qalaşdıracaq onu, necə lazım dedim, Ali, bu biraz... Ay Allah, gözəl alqışlar gəlsin, Allah sizi qorusun, çox təşəkkür edirəm, Allah sizi var eləsin, ömrünüz uzun olsun, çox sevindik, həqiqətən də bir dünyanı bizə bağışladınız, biz Murmanskıya gəlmək istəyirdik, amma siz bizim işimizi çox rahatlaşdırdınız, daha bizim oraya getməyə ehtiyacımız yoxdur, 11 ildə ana uşağını görmür və Əli bəylə nə yaxşı ki siz danışdınız, bizim zəhlərimizə çox kobud cavab verdi və mən belə başa düşdüm ki, o heç uşağın bir tükünü də belə göstərmək istəmirdi anasına. Hay can. Hay can. Hə, inşallah. Verişdə... Orada Ülviyyə xanımı da salamlayırıq, Ülviyyə xanımı da salamlayırıq. Ülviyyə çox gözəl insandır. Təşəkkür, onu çox biz sevirik, izləyirik həmkən. Çox təşəkkür edirəm. Məlim, sizdən artıq tərəcədə xahişim var. Biz yol pulu filanı həll eləyərik. Olar mı ki, ana ilə balanı biz görüşdürək? Mikrofonla deyin. Bilsən Zalmanım, ben bu gün ben yine Ali'yle TV'de çıkacağım. O biraz işlidir, telefon götürə bilmir. Ben bayağı ondan kalan danışım, başa saldım. Onda zəhmət olmasa məlum danışın. Ne olar, ana ilə bala 11 ildir bir ananın balasını görməmək nə deməkdir? Bu böyük faciə. Mənə belə söylədi, mənə belə söylədi. Dedi, mənim qardaşım. Dedi, anası məni yıxsın, bir 3 saatdan sonra. Uşaq məktəbdədir, mən uşaqla çalışdıracağım. İnşallah, qardaşım, Allah razı olsun, Allah razı olsun. Qardaşım, əgər siz 10 dəqiqənin içində əgər bunu burad kimi gətirmişsinizsə, biz inanırıq ki, sizin elə hörmətimiz var ki, siz bundan sonrakını da eləyərsiniz. Bəli. Ona görə bizim adımızda, hamımızın adından təşəkkür edirik. Allah var eləsin sizi, çox sağ olun. Çox gözəl. Mikrofonla danışın, bax belə. Mən sizdən çox xahiş edirəm, sizin qabağınıza baş edirəm. Ergiz mənim sizin qabağınıza baş edirəm. Yox, canım. Çox sağ olun. O nə deməkdir, borcumu? Sizə təşəkkür edirəm. Ülviyyə xanıma da təşəkkür edirəm. Ülviyyə xanıma təşəkkür edirəm. Allahın balalarını qorusun, Allah Ergiz müəllimin balasını qorusun, hamısının balalarını qorusun. Atalar burada deyib, adamın adamı olsun geri. Sizdən çox xahiş edirəm, bir vətəndaş kimi, bir Azərbaycan xanımı kimi Şamil müəllim, sizin qabağınızda diz dökürəm. Amma mən balamı mənə qovuşdurdu, ne olar, görüm de ne olar. Olacaq Allah'ın köməyinə, olacaq Allah'ın köməyinə. Məni bu həyatda yaşadan ol. Sən mənim qəlbimin fərəhsən. Ananın dilinin əzbərsən. Sen benim kalbimin
Bax belə, indi mən çox ümid edirəm ki, uşaq siz deyən kimi, o sizin, nətər deyərlər, o arzularınızdır. Deyirsiniz ki, uşaq çox yaxşıdır, tərbiyədir. Mən çox ümid edirəm ki, belə olsun, inşallah. Məktəbdədir, dərs oxuyur. İnşallah. İstəmirəm. Bir dənə balamın səsini işdim. Heç nə çox istəmirəm. Onun səsini məkəmə ölərəm, bilmirəm. Nə olar? Yox, necə bu ola bilər? Ananı baladan necə ayırmaq olar? Heç olmasa səsini eşitdim. Mənim səhv işim orada olubsa, mən bir... Necə deyərəm, suçum varsa, günahım varsa, mən heç da görsətməsə, əyəm günahım varsa, bir səhv işim varsa... Elə bir şey yoxdur. Gəlin belə danışaq da, gəlin heç birimiz özümüz safıq. Sən günahkarsan deyə bu temaya girməyək. İnsanların hər birinin səhvi də ola bilər, ayağı büdürüyə də bilər, hansısa bir məqamda cahillik də eləyə bilər, cavanlıq da eləyə bilər, hər şey ola bilər. Amma ananı baladan ayırmaq üçün bunların heç biri səbəb deyil ki, ana öz balasını əgər atmırsa. Əlbəttə. Mən sizə bir hüquqşünas kimi bir sual verməyəcəm. Mən maraqlandır ki, hər halda orada bu Rusiya bilib ki, qanunlar, bu anadır. Ögeydir, uşağın anası. Yaxşı, bunu ayranda bir default eləyəndə bir qanuna baxmırlar ki, bu ana da axı. Ana ayrı... atanan zaksı nikahı varsa. Olmasa da. Bu bioloji anadır. Yəni bu ana xanım dünyaya getirmiş. Xanım özünü müdafiə edə bilməyib, məhkəmə olub. Xanım özünü müdafiə edə bilməyib. Kişi də onun bunun özünü müdafiə edə bilməməyinə istifadə edib, evini göstərib, pulunu göstərib, işini göstərib və deport olunan ananın gedəcəyi yerinin olmadığını, uşağın, yəni Rusiya vətəndaşı olan uşağın Azərbaycanda gedib həm vətəndaşlıqdan kənar qalacağını, həm orada evsiz, eşsiz qalacağını misal göstərəndə Rusiya dövləti öz vətəndaşını qorumaq üçün qərar verir. İnformasiyalar təqdim olur bizə, bunu eşitmək ki, başqa o da qorxur ki, siz o uşağı onun əlindən alarsınız. Neçə qadınla münasibəti olub, indi mənə məlumat verir. Heç birindən uşağı olmayıb onun. Allah, istəsiz Nəcibə xanım da... Allah ona uşaq verməyib. Yeganə onun da evladı odur, o, ona görə əsir onun üstündə. O qorxur ki... Əsir anası ilə görüşürsün. Anasını ayrı qorxur ki, ana onu əlindən alar uşaq. Ya, onun niyə olur ama? Mən bir insafsız deyiləm. Yox, ana hə də, onun aləmində. Ana pisdir, amma uşaq yaxşıdır. Bizə şey böyüyəndən sonra gələcək. Dünyaya gətirən pis olur. Və şimdi məlumat verirlər, verilişin sonuna qədər Skype vasitəsilə bək görüşdürük sizi. Ay Allah, nə gözəl. Nə gözəl, nə gözəl. Demək, bizim çox dəyərli Səkinə xanımın yenə də əl işləri. Qızlar, durun zəhmət olmasa. Qızlar, gəlin bir də. Qızlar, əl verin. Gəl. İki gözəl, demək, model. Pəncərim zəhmət olmasa. Demək, mədə kişimə əməliyyatı elədik. Mədə kişimə əməliyyatından sonra bilirsiniz ki, xanımlar bu ət ki, bu boyda şəkil gətirir. Bu boyda, maşallah, bədən. Hə? İndi özün, pah, deyir ki, çox üzr istəyirəm, biraz kobuddur, deyir ki, Sıbağa deyir, qınından çıxdı, qınını bəyənmədi. Sənə demir ama, ümumiyyətlə demir, atlar sözü. Hə, demək, hacan. Demək, bax, bu şəkildə idi. Aa, inanılmaz, Bax, belə, hələ burada hələ biraz arıqdır. Arada laf kökəldi, neysən? O filmdə, o filmdə bir dənə görüntü var, filmdə, qollar bu boyda. O filmi tapıb görün, zəhmət olmasa. Hə, demək, orada laf şişmişdi. Və yazıq, indi Allah yazıq eləməsin, Niyə yazıq olur ki, elə həmişə gündəndə olur sadədə, amma əziyyət çəkildi, həmişə ona ana, hətta axırda ona nənə obrazı verəndə qız artıq şey oldu, belə partladı. Dedi, axı, mənim nə yaşım var, siz mənə yaşlı nənə obrazları verirsiniz. Baxın, qollara baxın, bax bu boyda qollar. Aa, siz də bu. Bəli, bəli. Amma yaxşı ki... Bəli, vallah, ikimizin canı üçün Anar müəllim. İndi üzümüzə dəyəm, Anar müəllim deyəcək, yox, montajəm, o deyil. Odur. Mən nə bu, əksinə, onu xoş deyirəm, bunu yox. Hə? Onu xoş deyirəm, bunu yox. Hələ sizə çox xoş gəlir. Səkinə xanım, təhsil edə bilirsiniz də. Anara görəm. Topuşdurdu, keçəbə, topuşdurdu. Aydındır. Və demək, çox gözəl. Demək, və biz mədə kişimə əməliyyət həyata keçirdik, amma nə oldu? Qollar axı, bu boyda qollar sallandı. Yəni, başa şüursuz sallamalar, ondan sonra bədən şəkilləndirmə, qarın hissəsi və s. Bütün bunların öhdəsindən Səkinə Xudiyeva gəlib, indi baxın necə gözəl. Bax, qollara baxın, nə sallanma var. Qarın hissəyə baxın. Ta, beyin hissə, 90-60-90. Həqiqətən də model ölçülərinə sahibdir, hə? Kilolarında nə qədər fərq var? Çox. Amma Elgəz, bu, yəni hələ nəticə deyil, çünki şişkinliyi var, doktor onu özü yaxşı vurduğu yer edir. Gəlin zəhmət olmasa Səkinə xanım. Çünki altaya çəkilmək. Gözün üstündə götürdük, gözün üstündə sallanmalar var idi. Baxırsınız, görürsünüz də gözəldir, gözün üstü.
Aha, bak gözün üstünde əməliyyat elədi. Bütün bədən, sinə kişirmə, gərmə, üz, ondan sonra hamısını həyata keçirmişik. Bak indi Saadət xanım bu şəkildə qarşınızda. Necədir? Teşekkür ederim. Teşekkür ederim. Çok güzel. Aha. Ben Ülviye, gel sen de. Bana bufak ameliyatı elimizde. Ha, bufak ameliyatı. Hayatı geçir. Neçe yıl bundan qabağ? 5-4-5 yıl olar. Başımı kaldır yukarı. Görsen ne xət var, ne bir şey. Necə gözəl eləyir. Hiç adam inanmaz ki bu kız ameliyat olunur. Burada var idi, o da gitti. Hamısı gidip yoktu zaten. Buranı da göster, görsün. Bak hiç ne yoktu. Əla, əla. Yaşasın Səkinə Xudiyeva. Deməli, əsas onu qeyd eləyək ki, xahiş edirəm, 100-dən çox çəksi xanımlar müraciət eləməsin, birdən onu görərlər o şəkilləri və bizə müraciət eləyərlər. Çünki xanım mədə kiçitmə əməliyyatı keçirdəndən sonra, mən dedim, da, dəri kiçitmə, dəri sallanmaları var idi, həddindən artıq çox dəri sallanması var idi. Yəni, vizual olaraq bəlkə də incə görünürdü, amma o dəri sallanmaları mütləq aradan götürülməli idi. Gözün üst nahiyyəsi, qaşın... Ətrafı tam demək olar düşmüşdü. Temporal lifting etmişik, blefaroplastika etmişik, liposakciya, abdomen plastika və bu əməliyyatları biz 2 həftə öncə etmişik. Yəni, bəzən pasiyentlər qorxuruq, doktor bizim əməliyyatdan sonraki dövr necə olacaq, işə davam edə biləcəyik, edə bitməyəcəyik. Yəni, bu pasiyentləri yəni, görürlər İlhamə fonunda, Saadət xanım fonunda görürlər ki, bəli, 2 həftə sonra tam rahat şəkildə işinizə dönə bilirsiniz. Növbəti demək modelimiz, demək bu xanımdır. Gəlin. Gözəllər, gözəli. Bunun demək bir dənə kompleksi var. Bu sinə kişitmə əməliyyat elətdirmək istəyir və sizə müraciət eləmək istəyir. Onu da həyata keçirirsiniz. Bədən şəkilləndirmə də istəyirsən. Səkinə xanım həqiqətən də Səkinə xanıma güvənmək olar. Bu arada mamım da adı Səkinədir və mən bütün Səkinə xanımları öpürəm, sevirəm və inanıram ki, əlləri qızıl olan Səkinə xanım bizi də möhtəşəm edəcək. Bədən şəkilləndirmə, hə? Bəli. Qəbul edirik, doktor. Qəbul edirik, çünki Günel həqiqətən də həm əzizimiz, sevimlimizdir, həmçinin də bəzi gözlə görünəcək bir görüntülər var ki, onu aradan qaldırmaq lazımdır. Həmçinin müayinələr olunacaq. Günelin bir qorxuları var sinə kiçitmək üçün və bizim edəcəyimiz əməliyyat bu qorxuları aradan götürəcək. Sinə kiçitmə əməliyyatı ümumiyyətlə sinənin sağlamlığı üçün olan bir əməliyyatdır. Bəli, canı sağlam olacaq. Çünki onkoloji önü xəstəliyin qarşısını almaq üçündür. Genetik olaraq onkoloji narahatçılıqları var ki... Anam və anamın nəslində genetikasında onkoloji xəstəliklər... Bəli, süd vəzi və başqa xəstəliklər də var, başqa qohumlarda ana... Yəni, birbaşa göstərişdir, süd vəzi, kiçitmə əməliyyatı bu tip xanımlara birbaşa göstərişdir ki, sinədə olan artıq toxumalar götürülsün ki, yəni gələcəkdə bu xəstəliklə rastlaşmasın, inşallah. Çox gözəl. Doktorumuzun nömrəsini yazın, zəhmət olmasa. 0-077-335-88-68 0-077-335-88-68 Səkinə xanım Xudiyeva və... Badam klinikasında çalışır doktorumuz, Patamdaqda, Badam klinikasında aksiyalarımız da orada olur. Alqışlayaq doktorumuzu. Təşəkkürlər. Günel, Günel də MC Hospitalının Azərbaycandakı nümayəndəliyin direktorudur. Bilirsiniz, ən ağır xəstələri biz göndərdik MC Hospitalına. Bu coğrafiyada ən möhtəşəm xəstəxanadır. Onun demək, açılışında xəstəxanın Cumhurbaşqanı, hətta özü böyük şərəf verdi, iştirak elədi orada. Və 7 ulduzludur, belə inanılmaz bir xəstəxanadır. Biz olub xəstəxanada əməkdaşlıq edirik, bizim çox gözəl əməkdaşlığımız var və bizim burada şəffaf, təmiz xalqa xidmət etdiyimizə görə, şəffaf burada insanların qıllığında dayandığımıza görə, burada o aksiya vasitəsilə bizim ölümün bir adımlığında olan vətəndaşlarımızın həyatını xilas etdiyimizə görə və xüsusi vurğulam yenə şəffaflığa görə, təmiz işlədiyimizə görə, halal, olduğumuza görə, ədalətli olduğumuza görə klinikanın rəhbəri gəldi bura studiyamızı təsəvvür edin və baş həkim burada bizi mükafatlandırdılar, ödül təqdim elədilər mənə, mən çox ödüllər almışam. İndiyə kimi bilirsiniz ki, 2000-ci ildə İlhamə Quliyeva və mən Türkiyədə dəvət olunmuşduq o vaxtı. İlhamə xanıma sənət dünyasının kraliçası titulu verdilər, mənə də Türk dünyasında ilin teleaparıcısı, qızıl medal və s. və ilaxır. Yəni bu da çox və Türkiyənin Gənclər və Turizm Bakanı təqdim edib mənə
şəhər valisi də İlhamı xanımın boynuna astı bilirsiniz. O çox möhtəşəm tədbir idi. Ya nə idi məsələn, özüm təbrikləmək üçün danışmıram. Mən deyirəm ki, amma o həkim, baş həkimin gəlib bizim studiyada, o boyda MC hospitalının, bu coğrafiyada ən böyük xəstəxananın baş həkimi və rəhbər insanlar gəlib burada bizə ödül təqdim eləmək studiyada, bu mənim üçün çox böyük bir dəyər idi, qiymət. Ona görə çox təşəkkürümü bildirirəm. Var olsunlar. Bəli. Və mən MC-yə də çox dərin təşəkkür bildirirəm. Ona görə bizim balalarımızı ölümdən xilas edirlər. Bizim verilişimiz vasitəsilə ora göndərilən heç bir xəstə, ən ağır xəstələr göndərdik. Onlar ölmədilər, sağdılar, yaşayırlar, xoşbəxtdilər. İndi bir yaxında birinin toyunu eləyəcək inşallah. Allah razı olsun. Təşəkkür edirəm Elgiz bəy, çox sağ olun, hər kəsi salamlayıram. Əlbəttə ki, bu xəstələrin sağalmasında həqiqətən də sizin mərhəmətli olmağınız və hər bir xəstəyə görə öz balanız kimi yanaşmağınız bizim klinikanın da gözündən yayınmadı. Bütün ekip, ARB komandası, bu efirdən arxada işləyən bütün komanda, Elgiz bəyin çox böyük komandası var, mehriban, əl-ələ verən, zəncir kimi çox gözəl komandanız var. Arzu edirəm ki, həmişə belə qalasınız. Pozitiv olasınız və klinikamızın rəhbərliyinə də etdiyi güzəşlərə görə ayrıca dərin təşəkkürümüzü bildiririk. Qısaca demək istəyirəm ki, biz əsasən də leykoz və talasimiyadan əziyyət çəkən uşaqlarımız üçün donor axtarışında Türk Kök Bankında və Dünya Bankında yaxından köməklik göstəririk. Əgər donorunuz yoxdursa, illərdir axtarırsınızsa, ailənizdə heç bir şəxs donor ola bilmirsə, bizə müraciət edin. Ziya Bünyadov Prospekti 7A-da ofisimiz fəaliyyət göstərir və bu iki gün, bugün və sabah MC klinikadan dəvət olunmuş Şua doktorumuz, yəni belə deyək, el dilində Şua radioterapiya doktorumuz uzman Elnur Sahibov Bakıda olacaqdır, xəstələri müayinə edəcəkdir. Nömrə ekrandadır, yazın 055-544-2599. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkürlər, yazın nömrəni və bir axsaqqal, gəlin əmir, şəhid atasıdır da bu kişi. Ay Allah, Əlbala dayı, xoş gəlmirsən. Ay, necə gözəl sənin əhva ruhiyyən var, üzün gülür. Allah həmişə üzümü güldürsün. Kim bizi belə xoşbəxt elədi? Mənim de, gözəl doktorum. Hə? Rəşadət. Rəşadət məlum, alqışlar Rəşadət məlum. Bəli, bəli. Doktor kimi doktor, insan kimi insan. Bəli, aha, gəlin, burada dayanın. Allah ona üzünü mücəl, sağ olasın. Yanımda dayanın, aha. Əməliyyat həyata keçirildi. Dünən əməliyyat elədi sağ gözümü də. Sol gözümü fevralın 6-sında əməliyyatlamışdı. Sağ gözümüzü də dünən əməliyyat elədi. İndi necə görürsən? Əla. Bəh, alqışlar gəlsin. Sağ olsun. Allah ona can sağlığı versin. Mən bugün, ham bax burada oturan ekspertləri, iştirakçıları hamısını salamlayıram. Azərbaycan qadınlarını, sabah o biri gün 8 Mart Qadınlar bayram münasibətidir. Hamınızı təbrik edirəm. Çox sağ ol, əmə. Biz şəhid atası, özə qəhrəmandır ya oğlu. Milli qəhrəmanın atasıdır. Biz sənə təşəkkür edirik. Qarşında baş əyirik. Hamınızı təşəkkür edirəm. Çox sağ ol, Allah sizə ömür verir. Doktor da Allah Azərbaycandan eksik. Amin, amin. Amin, amin. Gəlirsiniz. Neçə yaşınız var? Buyurun, əmə, başına dönərəm sən. Gəlirsə, otur orada. Otur doktorun yanında. Akşı, sən milli qəhrəman atasısan, otur burada. Otur başda. Harada ürək istəyirsən, sənə qurbandır. Bax, oraya otur, deyək xanımın yanında, Ülviyənin yanında otur. Ülviyə xanımla Şadət xanımla. Bəh, bəh, xanım, deyək xanımla. Aaa, alqışlıya. Yaman elədi mi? Gəlmir, sən mənim can. Xanımın balalarını çoyun gör. İnşallah. Allah onu da xoşbəxt edir. Amin, amin. O yeri qaralamış. 76 yaşım. Qısaradan sonra Qorxmaz mənim də çıxış eləyəcək bizim doktorumuz haqqı. Çox gözəl, alqışlayaq bizim dəyərli doktorumuzu. Doktor, gəl, zəhmət olmasa. Hamı axsaqı, o da gedib özüm verib ora, başa. Gəl, yaxşı eləmsən, əcəb eləmsən. Neçə yaşınız var sizin? 76. 76? 4 ildən sonra 80 yaşı olacaq bu kişinin masa. Yaxşı qalmışsan. Yaxşı baxır, arvat yaxşı baxırsan. Arvat varmı? Hə, yaxşı baxırsan. Əla, maşallah. Necə əməliyyat elədi sən, doktor? Elə müraciətə gəlir bu, qəbul edirik səni. Sənin 76 yaşın var, gözəl insan. Kostümü da çox bəyəndim. Çox gözəl, belə şıq görünürsün. Rüfiyyə xanımla, ata tərəfindən qurdayıq biz. Buy.
Kız ha, qohum muymuş, kız kıza deyir, qudayıq deyir. Kız kıza. Laf yaxşı, bizim çok güzel. Çok güzel. Biraz keçsin, sen hala hamıyla qohum olacaksan. Zahmet olmasa eyleş. Söz verir bizim Respublikamızın əməkdar artisti. Bizim güzel insan. Qorxmaz Əli, Əlili Canzadə. Əlili Canzadə. Getir, aa, tok getirmişsən. Bəli. Ay Allah, valla ben götürmeyeceğim. Sen aktör adamsın. Harada mı sen deki? Aktör pul olmuyor. Düşmez çıkarcını gelirsen yarım kilo. Bu da müəllimi. Çirdi. Buyur Can. Ben ne diyebilirim Ay Cəmadım? Elgiz bir yaxşı yaxşını tapar diyenler de. Özü güzel o kadar insandır, xasiyyette. O kadar insanlara məhəbbətlidir. Bu insanın xoşbəxtliyi odur ki, özüdür. Çıxırlar efirde qeybət olmasın, aparsa oynayırlar. Ha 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 şəkəri çekilir. Bu yok. Bu özüdür. Çok sağ olun, Qorxmazlar. Allah razı olsun. Çok teşekkür ederim. Sağ olun, sağ olun. Sağ olun. Vay kandım da. Söz budur ya. Haydi, teşekkür ederim. Verişe güzel doktorlar davet olunur. Birbirinden güzel. Özler olmasa da Maya Hanım'dı, Metanet Hanım'dı, sonra Esmer Hanım'dı. Hamısı, hamısı maşallah. Sonra bizim... Şekil'dir. Emin doktor, Kamran doktor. Şekil Hanım. Hanım. Yani görün bir de ki bu benim kardeş ağam. İlki de hemen. Pervanı. He? Alerji hekimi, bilirsiniz hekimi. Pervanı söz hekimidir, yüreğin müalicə edir. Çok güzel hekim. Ha, alerji hekimi, Allah hekimdir o da. Yani demek istedim ki, yoldan geçenler davet eləmir. Hmm. Yoxlayır, arxayır olur. Hətta elə sulh gəlib, qonaq olur, üç gündən sonra demir, yox, sağ ol. Bəli. Yani bizim... Biraz da çok uzağı olan da olub, bir ay çeken çeken. Bu her ne? Yani ahir özünə layık, adına layık. Ve ben Rəşadət doktorda ne gördüm? Bütün doktorları da gördüm. Səkinə xanım da gördüm, ben bu yaxında onun yanında doğmuşam. Siz təsəvvür ki, bu... Xəstə kimi yoxud dost kimi qəbul edir. Bəli. Bir əziz kimi qəbul edir. Söhbət onunla gedir. Yəni tapşırıq yox ki, hə gəlmirsən, hə gəl. Nə şikayətin var? Hə. Bir hə yaxşı sağ ol. Məni bağışla. Belə şey yoxdur. Bir saat otur qulaq asacaq. Mən bu doktoru nə qədər incitdim, Allah keçsin mənim günahımla. Nə qədər sual verərlər. Çox hə. Nə qədər sual. Çünki göz göz taleydir, insanın gözü nurdur. Vaxt vardı görün o yaşlı insanlar nə xoşbaxt insandır ki. Düzdür. Mənim anam rəhmətliyin gözünü Liza qoymadılar ki, 60'da ona qoymur o Liza. Həyat nə qədər inkişaf edir ki, 75-80 yaşında, 85 yaşında adama Liza qoyub, həyata bir də qaytarırlar. Bu, böyük xoşbəxtdir. Və bir də əl zərgərliyi. Bu insanın əl zərgərliyi və xəstəyə başa salmaq nə nədir, necə olacaq, nə olmalıdır. Çox səbirli və mən çox xoşbəxtəm ki, Elgizə minnətdarım bilirəm, Fərmanə xanıma, Könül xanıma, tüm bu belə şey ki, belə insanlar Rəşadət müəllim, tibb elmləri namizədi Azərbaycan, Rusiya, Türkiyə, İsveçrə, İtaliya, Avstriyada təkmilləşmiş peşəkar oftalmoloq cərrah, Azərbaycanda və ölkə xaricində bir çox elmi konfranslarının məruzəçisi, 15-dən çox elmi işin və 2 patent müəllifidir, 24 illik stajı var, 10 ildən çox Moskva şəhərində çalışıb, hal-hazırda ekranlarınızda gördüyünüz Lux International Hospitalı, bilirsiniz ki, Azərbaycanda adla olan bir xəstəxanadır, xəstəxana da Lux, adı elə Lux, elə oradan götürülüb. Bütün dünya standartlarına cavab veren tibbin ən son yenilikləri bu xəstəxanada cəmləşib. Baxın, inanılmaz. Belə gözəllik olar, bəli. Belə şərait, belə yüksək səviyyədə. Yəni, tək bunun içi deyil. Belə bir xəstəxana təbii ki, peşəkar həkimlər dəvət olunmalıydı və ilk dəvət olunan Moskvadan bizim dəyərli Rəşadət Qurbanov olub. Hal-hazırda o xəstəxanada fəaliyyət göstərir. Və içəri girəndə elə bizə xaricə gəldi. Hə. Qapı bağlandı, sən Avropadasan. Bəli, Avropadasan. O qapıda dayanan o cavan oğlanı atmış hər bir şəxs başda bizim bu həcə olmaq olan. Həcə Allah can sağlığı versin. O qədər qayba. İçəri çıxanda desə kaç çıxmıydım, mən Avropadan qeyddim. Bəli, İctimaiyyət Əlaqələr Şöbəsinin müdürü də orada xəstəxanada. Həm də direktor. Həm də direktor. Rusça direktordur. İnsanlar da sən çox şeysən, ali məsələ üzrə ekspert. Çox düzgün qərar verilib xəstəxanada ki, sizin kimi bəyəfəndi orada insanların qabağına çıxır. Doktor, hansı xəstələr müalicə edirik, qəbul edirik? Gəlin elə danışaq elə Qorxmaz müəllimin əməliyyatından. Deməli, mirvari suyu götürüldü, yerinə linza qoyuldu. Amma belə adi linzalardan deyil. Aha. Bu linza həm uzaq, həm yaxın məsafəni təmin edən bir linzalardandır. Yəni, insan ümumiyyətlə eynəkdən tam azad olur. Hı-hı. Yəni, eynəyə bir ehtiyacı olmur. Uzağı da, yaxını da, orta məsafəni də görür. Buna EDOF linzalar deyilir, yeni nəsir bir linzalardır. Hı-hı. Yəni bu linzalar vasitəsilə... Son naliyyət. Tamam verir, bəli, son texnologiyadır. Bu linza vasitəsilə ümumiyyətlə insan tam eynəkdən azad olur.
Yani bu adeten işte insanlar için koyuruq, işleyen insanlar için koyuruq. Yani böyle deyik de, eğer insan hem uzağa hem yakına tələbatı varsa, bu insanlar bu linzadan mütləq məsləhət görür. Çok güzel. Anadan doğmuş. Doktorun nömrəsini yazın zəhmət olmasa. Lux International aksiyalarımız orada olur. 050-830-60. 050-830-60. Rəşadət Qurbanov, bəli. Deməli, bu xəstəxananın belə lüksluğunu görüb insanlar qorxmasınlar. Sığortayla da tam bizdə müalicə olmaq olar, icbari sığortayla. Və ona görə hər kəs rahatlıqla müraciət eləyə bilər bizə. Bəli, nömrələrimiz ekranlardadır. Yazın, Nərmanov rayon ərazisində yerləşir. Və dostlar, buyurun. Nəsə demək istəyir? Hə, buyurun, nəsə demək istəyir? Elə onu deyəcəkdim. İcbari sığortanın da əməkdaşımız var, əməkdaşlığımız var. Yəni müraciət edə bilərlər. Çox gözəl. Əyləşin, eşq olsun sizə doktor. Çox sağ olun. Və dostlar, artıq imtahanlar gəlir. Xaricdə təhsil hamımızın arzusudur. Hamı istəyir ki, balası təhsil alsın, gözəl təhsil alsın, düzgün insanlarla çalışsınlar. Və biz sizə məsləhət görürük. Zenit təhsil şirkəti. Xaricdə təhsil şirkətidir. Onun rəhbəri bizim verilişimizdədir. Biz çox böyük, nətər deyərlər, ümidlə o əməkdaşlıq edirik və hesab edirik ki, bizim işbirliyimiz gözəl nəticə verəcək və diqqətiniz məndə olsun. Rus qələmlərinizi götürün, nömrəni yazın və elan deyirəm, 2 nəfər pulsuz xarici ölkədə təhsil hüququ qazanacaq. Tam pul, onsuz da 14 nəfər heç. Bu, biz sizə, buyurun, özü məlumat verin. Azərbaycanlı gənclər üçün 166 nəfər tam olaraq ödənişsiz yer ayırmış. Yer ayrılıb, 166 nəfərə. Yer ayrılıb, dostlar. 4 il ərzində. Magistratura da var. Magistratura ödənişli əsaslarladır. Amma bakalavr üzrə, bakalavr təhsilləri üzrə biz 166 nəfər tam olaraq ödənişsiz, yəni 4 il təhsil haqqı ödəmədən təhsil almaq hüququ qazanır. 2 nəfərə isə xüsusi, yəni ki, onlara indi olan paket var, o paketi təqdim eləyəcək inşallah studiyamızda. Ona görə çox sabahdır, nə danışırsan? Bəli, nömrəni yazın zəhmət olmasa. Yüksək keyfiyyətli təhsil almaq arzusunda olan şəxslər üçün bu nəzərə tutulubdur. Bəli, 050-836-50-50, 050-836-50-50. Zəng eləyin və nəsə demək istəyirdiniz? Məlum, buyurun. Elə bunu demək istəyirdiniz. Aydındır. Biz indi... Keçən dəfə yazmalıdır. Qohum makasiya bunların özlərində oxuyurmuş. 4 ildə təhsil alıb. Ondan sonra da gəlib neçə dəfə xarşı edir ki, sağ ol onun direktorundan mən görüşdürüm də. Mənim çox, bizə də çox büyük. Ona görə seçdik biz. Bizə sözün düzü çox tanımış insanlar bu şirkətlə bəhrələnir. Bunlar təmizdirlər. Amma çox mədəni adam, mədəni. Məsələn, mən deyim, Fəxri Xələfova. Onun özünün çıxışı olacaq. Yəni, elə Fəxri Xələfova elə mənim üçün elə göstəricidir belə baxanda. Çünki o həyatı boyu, nətər deyərlər, biraz zəif fəaliyyət göstərən şirkətlə əməkdaşlıq eləməz. Və mən belə hesab edirəm ki, zəng eləyin dostlar, maraqlanın, orada şərtlər necədir, bu 140 nəfər universitet, hansı universitetlərə siz qəbul olunacaqsınız və digər suallarınızın cavabı. Nömrə gətirin ekrana. Bizə də aiddir, görə biz də oxuya bilərik orada, yoxsa yox. Siz bu yaşından sonra oxumaq istəyir. Siz tələb. Oldu, can, sağ olun. Belə dünya durdur. Allah qəli qəli rəhmət eləsin sizin oğlunuza. Allah rəhmət eləsin. Çox sağ olun, çox sağ olun. Belə sevindim sizi. Allah ömür versin. Belə insanların qəlbini fərəhləndirmək, bilirsiniz nə deməkdir, valla. Kişi eləmə bütün dünyanı verdilər, çox sağ olun. Allah bizim dəyərli Rəşadət Qurbanova da can sağlığını versin, ömür uzun olsun ki, o bir qəhrəman atasını xoşbəxt elədi, onun hesabına biz də savab qazandıq. Hay can, buyurun. Müraciət eləmək istəyirəm ki, kim ki təhsil almaq istəyirsə, ödənişsiz təhsil almaq istəyirsə, çünki çox böyük bir yerdə deyil 166 yer. Müraciət eləsinlər, bizim şirkətin nömrələri yəqin ki elan olunur, əlaqə saxlasınlar, gəlsinlər və biz də onları təhsil arzularını gerçəkləşdirək. Hə, indi onlar seçim özləri eləyəcəklər, bəli. Və nə gözəl, dostlar, bir qadın gəlib bizim verilişimizə, bir xanım, bir onu da dinləyək. Bugünlərim sizin Məlahət xanımın həyatında bir dönüş ola bilər. Bizim verilişimiz bitənə qədər 11 ildən sonra oğlunu görə bilər. Hal-hazırda işləmlər görülür məsələ ilə bağlı. Gəlin siz, ikinci bir xanım. Bir dənə sözümü istəyirəm. Hər vaxtınız xeyir, əyləşin orada. Bəli, buyurun. Bir dənə sözümü istəyirəm. Buyurun.
bu sizin işlerinizle bağlı bu aksakallara deyir ki, deyir bağda 5-6 tane gül olar, 5-6 tane meyve ağacı olar, bağban onu suluyar, onun hesabına alaqlar da su içer. O alaqlar bilmez ki, bu güllerin hesabına su içirlər. Can, Allah köməyiniz olsun. Çok teşekkürler. Var olasın. Siz bu kişilerin hesabına, ulan sababların hesabına. Ha, vallahi. Ömürler uzun olsun. O kadar bilmediğimiz işlerden Allah bizi kurtarır. Bak, böyle emellere göre. Tamam, Allah %100 razıyam. Bizim imdadımızdır. Allah elbette. Buyurun hanım, eşitek sizi. Nereden gelmişsiniz? Sumqayıt'dan gelmişim. Nereden? Sumqayıt'dan. Ha, Sumqayıt'dan gelmişsiniz. İlk önce İlgiz müəllim, size çok teşekkür ederim. Yarı yoldan qaytarmadınız məni, qəbul elədiniz. Əlbəttə borcumuzdur. Heyecanlıyam, hamıdan da üzr istəyirəm. Və hamını da salamlayıram, qarşıdan gələn bayramlarınızı təbrik edirəm. Qarşıdan gələn demək qadınları 8 mart münasibəti ilə, hamını isə Novruz bayramı münasibəti ilə təbrik edirəm. Çox gözəl, çox sağ olun, minnətdarıq. Çox sağ olun. İnşallah, kimdən nə gözləyirsiniz 8 martda? Mən hamıdan hər şey gözləyirəm. Ümumiyyətlə insanlardan... Aa, beni tutardı. Nətiz. Ay Allah, vaxt necə keçir. Nə qəşən qutardı. Daim mənim sözüm qalmadı. Çox qəşən qutardı. Qonaqlıq sizdə qaldı. Sabah qaldığınız yerdən davam edəcək. Özünüzə yaxşı baxın. Görüşərik. Sağ olun. Hər şey gözləyirəm, amma da, bamla.